Adam düşünür ki, mən 70 ildən sonra torpağa qarışacağam. Nə qədər də sən buna məna qatmaq istəsən, bu 70 ilə, ölümün fonunda bu mənasız görsənir. Təsəvvür eləyin ki, bir bəylə gəlin üçün gözəl təmtəraqlı toy eləyirlər. Toyun sonunda bunlar bir-birinə qovuşmayacaqlar və bura yerlə yeksan olacaq. Sən o toydan həzz ala bilərsən. Bəylə gəlin orada yenə də şad, xürrəm özlərini apara bilərlər. Bir halda ki, bilirlər ki, toy saat 11-də bitən kimi hamısı darmadağın olacaq. Ölümün fonunda ən gözəl məna belə mənasız görsənir. Bunlar ilişdiyi məsələdən biri də ölümdür. Ölümə həmin bu absurd fəlsəfəsi. Irvin Yalom ekzistensial fikirləri gətirib psixoterapiyaya və adı nə deməli? Irvin Yalom. Irvin Yalom və bu da fəlsəfəsini qurub ekzistensial filosofların üzərində. Müasirdir də. Ən müasir. Bəli. Paul Tillich'in fəlsəfi fikirləri üzərində. Bu filosofdur, həm də psixoloq. Bu həm filosofdur Irvin Yalom və Irvin Yalom orada maraqlı bir yanaşma deyir. Bu əslən Yahudidir, Amerikada yaşayır. Adam orada bir maraqlı bir yanaşma deyir. Deyir ki, üzr istəyirəm, kitabın adı yadınızda deyil. Onun bir çox əsərləri var. Məsələn, ən son oxuduğum Becoming Myself. Yəni necə özümü qurdum, özümü yaratdım. Məsələn, orada bu fəlsəfəsini uşaqlıq xatirələri ilə başlayır əlaqələndirməyə. Siz ingiliscə oxuyursunuz da bunları? Bəli. Maşallah. Ekzistensial terapiya bir əsəri var. Ölümün orada hikmətini başlayır açmağa. Buonasera. Sən axı özün yaxşı bilirsən ki, bu çaya görə mən şəxsən Şri-Lankaya uçmuşam. Yaxınlarımız şu, əziz insanlarımız şu. Xahiş edirəm, Don. İcazə verin bu çayın satışını təşkil edək. Hacı çay, imtina edilməyəcək təklif. Salam dostlar, Açar işini davam etdirir. Bugün çox əziz, dəyərli qonağım var. Rövşən Abdullaoğlu, hamınızın sevimlisi. Yazısı, psixoloq, araşdırması. Hərçənd ki, Rövşən müəllim, bu təqdimata ehtiyac yox idi. Amma hər halda içimdən gəldi bu təqdimat. Xoş gəlmisiniz. Xoş gördük. Demək, Rövşən Abdullaoğlu son illər Azərbaycanda ən çox oxunan müəlliflərdəndir. Sizin bir neçə sahədə kitablarınız var, psixoloji motivasiya kitabları, romanlarınız və s. Hətta mən düşünürəm ki, son illər sizin romana gəlməyiniz, bədii ədəbiyyata gəlməyiniz bəzən ədəbiyyatçılar arasında bir qıcıq da yaradıb, bunu mən sezirəm, müşahidə edirəm. Amma hər halda da müasir dövrdür. Bayaq gələ-gələ İbrahimlə danışırdım. İndi bir tədqiqatçı professor, həkim və yaxud filosof, aşpaz da ola bilər. Yəni, heç bir maniyə yoxdur. İndi artıq interdisiplinar dönəmdir. Yəni, disiplinlər arası, sahələr arası o sərhədlər götürülüb. Mənim üçün ən vacib sual budur sizinlə bağlı. Rövşən Abdullaoğlu niyə sevilir? Niyə bu qədər oxunur? Səbəb nədir? Özü də siz elə bir dönəmdə Azərbaycanda kitab oxumağı dəbəs aldınız ki, kitab satışında növbələr mollarda, onlardan bəzilərində mən özüm də iştirak eləmişəm, gəlmişəm, sizdən imza almışam. Elə bir dönəmdə gəldiniz ki, Azərbaycanda hamı insanların kitab oxumamağından gileylənir, hətta indi də müəlliflər. Əvvəlki müəlliflər, köhnə müəlliflər, yazarlar, ədəbiyyatçılar. Bax, səbəb nə idi konkret? İstəyirəm açıq danışaq.
Və siz də xahiş edirəm təvazökarlıq eləməyin. Burada çünki professional istəyərdim söhbət eləyək, konkret, akademik söhbət edək. Nə səbəb oldu? Sizdə hansı çalarlar var idi? Siz hansı ehtiyacı duydunuz? Bu sualı demək olar ki, ədəbiyyatla və kitab sənayesi ilə bağlı bütün verilişlərdə və bütün podkastlarda mənə verirlər. Bəli. Ki, nəyə görə Rövşən Abdullaoğlunun kitabları yəni qat-qat çox satdı, ancaq bir çox, deyərdim, əksər yazıçıların əsərləri belə bir uğur qazanmadı. Bir halda ki, bunlar da ədəbiyyata ömrünü qoyublar, bəziləri bu sahədə təhsil alıblar, bütün vaxtını qoyurlar, ancaq bu nəticə yoxdur. Və mən də həmişə eyni cavabı vermişəm və həmişə də bu cavab onları qane eləməyib. Və hamı gözləyir ki, nəsə burada mən deməliyəm ki, bir kahin dostum var, o hansısa bir dualar oxudu, bu işə alındı. Yox, mən elə düşünmürəm. Yox, bu sizə aid deyil. Yəni, çox vaxtda hətta verilişdən sonra belə yaxınlaşırlar, deyirlər ki, müəllim, yenə də səmimi olmadı da. Yəni, orada nəsə başqa bir sir var, bir açar var. Siz onu bir növ elə bil gizlətdiniz. Aha. Və mən də həmişə bütün verilişlərdə dediyim sözü indi də təkrarlayacağam. Burada və xahiş edirəm o verilişlərdə dediklərinizdən fərqli şeylər deyim burada, konkret. Çox fərqli deyəcəm. Yəni kitabları bir-bir araşdıraq hətta. Bəli, ən çox satılan kitabları. Mən bir-bir müqayisə eləyəcəm. Hətta orada bəzən adama imkan vermirlər də. Çünki bunlar beyinlərində bir şey tutublar, onu almaq istəyirlər. Aydındır. Burada sir kontentin özüdür. Bəli. Birinci sir budur. İkinci də müəllifin o kontentlə paralel addımlaması. Bu iki səbəbdən başqa burada heç bir səbəb yoxdur. Aysun. Bu qısa və icmali bir cavabdır. Mən indi bunu açacağam. Birinci, kontent deyəndə nəyə nəzərdə tutur? Məzmun. Məhsul. Kitabın məzmunu. Bu kitabın özü əgər gözəl olsa, əgər düzgün yazılsa, əgər təsirli olsa, oxucu orada özünü hiss edə bilsə, oxucu ilə emosional bir də intellektual kontakt qura bilsə, bu kitab özünü satacaq. Və mənim dediyim bu söz yalnız kitaba aid deyil. Bunun yerinə istənilən məhsulu qoyun, istənilən işi qoyun, istənilən fəaliyyəti qoyun. Əgər o fəaliyyətdə doğrudan da bir dərinlik varsa, bir məzmun varsa, gözəl təqdimat varsa və o məhsulla insan arasında bir kontakt yarana bilirsə, bu məhsul özünü satacaq. Bu önəmli bir kriteriyadır. Bu birinci. Bəli. Belə bir sual verim. Mail müəllim, bu günə qədər Rövşən Abdullaoğlunun əsərini neçə adama tövsiyə eləmisiniz? Ümumiyyətlə eləmisiniz? Çox. Nəyə görə tövsiyə eləmisiniz? Ona görə ki, şəxsiyyət faktoru var burada. Mən sizin şəxsinizlə məhsulda nəsə görmüsünüz də? Məhsuldan əlavə. Məhsuldan əlavə. Bax belə bir şey var. Çox ciddi bir polemika var. Son vaxtlarda görürəm bəzən bu polemikalar gedir. Şəxsiyyətsiz adam şəxsiyyətli əsər yarada bilər. Kitabdan söhbət gedir. Bu da başqa bir mövzudur. Bu sualı mən burada qeyd edirəm. Ciddi mövzuda. Çox ciddi. Mən bununla bağlı bir essem var idi. Bəli. Bu da çap olunmuşdu. Ki, yəni dölsüz inəkdən süd sağmaq mümkün deyil. Mən sizin sualınıza cavab verim də niyə görə sizi tövsiyə eləmişəm? Ona görə ki, sizinlə şəxsən biz 2017-ci ildə tanış olduq. 2017-də tanış olmuşuq biz sizinlə. Artıq 8 ilə yaxındır və bir 10 dəfə bəlkə ən azı siz mənə zaman ayırmısınız. 2 saat, 3 saat bizim təkbətək söhbətlərimiz olub, təkbətək. Bir stəkan çay içmişik, bəzilərində də kabab yemişik, siz qonaqlıq vermişsiniz. İndi və orada mən sizin şəxsiyyətinizə vurulmuşam. Əxlaqınıza, şəxsiyyətinizə, intellektinizə, indi dedizə emosiya, bir də intellekt. Hər ikisi sizdə var. Və birinci mənim tövsiyə səbəbim olub ki, mən bu müəllifi şəxsən tanıyıram və ali şəxsiyyətli və intellektual, dərin intellektual bir insandır. Bu insanın əsəri də gözəl olar. Bax, mənim tövsiyəm bir də Abaddon romanından sonra xüsusilə çox sevdim sizi. O kitabın təqdimatında da mən gəlmişdim, bir xanım da durdu, dedi ki, çox danışırsan, mənə dedi. İcazə ver, Rövşən müəllim dinləyə. Yəni, bu səbəb budur, bəli. Əgər müəllifi tanıyırsınız, əsəri sizin dünya görüşünüzə cavab vermir və orada həqiqətən bir zərərli bir faktorlar görürsünüz və əsər sizi qane eləmir. Siz onda onu tövsiyə eləyərdiniz?
Xeyr. Eləməzdiniz. Deməli, mən buna gətirəm. Zərərli sözünə qayıdarıq. Zərərli nə deməkdir? Deməli, əsərin özündə siz fayda görməsəz, əsərin özündə o dərinliyi görməsəz, siz heç bir zaman müəllifi nə qədər yaxşı tanısaz da, ünsiyyətiniz olsa da onu tövsiyə eləməzsiniz. Baxın, mənim ətrafımda nə qədər insanlar var ki, əgər onlar dəyərli, dərin, fəlsəfi, nə bilim, sosial mövzulara toxunan hansısa bir veriliş istəyirlərsə, mən bir mənalı şəkildə deyirəm ki, Mail müəllimin verilişlərinə baxın. Hətta baxandan sonra mənə geri dönüş eləyirlər. Deyirlər ki, baxdıq, bu adamı kəşf elədik və digər mövzularının hamısını da izlədik. Nə qədər sizlə mənim şəxsi ünsiyyətim olsa da belə, mən sizin çıxışlarda istədiyimi tapmasam, o intellektual, emosional, elmi rabitəni, əlaqəni mən qura bilməsəm, mən sırf dostluğa görə kiməsə bunu tövsiyə eləmərəm. Ən azı ona görə ki, səhərsi gün adam mənə görəndə deyəcək ki, yəni elə ürəyimcə olmadı, ən azı özümə görə, düzdür? Deməli, burada önəmli olan o məhsulun özüdür. Sən gözəl bir məhsul ortaya qoyursan və bu məhsulu oxuyan bir şəxs bugünə qədər bir 100-ə yaxın adama tövsiyə eləmisiniz. Deməli, bir Mail müəllim 100 nəfərə tövsiyə elibsə, bu bir nəfəri qane etmək 100 dənə satış deməkdir. İndi təsəvvür edin, rəqəm əgər 1000 olursa, o 100 nəfər də öz növbəsində gedir bir 10 nəfərə, 20 nəfərə deyil. Yəni, sistem bu cür işləyir. Bütün dünyada, bütün məhsulların sistemi bu cür işləyir. Deməli, burada sirr bundan ibarətdir ki, yaxşı yazıcı öncə dizini yerə qoymalıdır. Bu ola bilsin ki, 10 il işləsin, 15 il işləsin, ancaq gözəl bir əsər qələmi alsın. Ondan sonra bu əsər o deyilən partlayış və çox satış eləyəcək. Bu birinci məqam. Rövşən Abdullaoğlu 2010-cu ildə ilk əsərini yazdı. 2010-cu ildə. Və 15 ildə artıq bu sahədəyim. Ancaq 2010-cu ilə qədər bu əsəri yazmamışdan əvvəl mənim 20 illik bir təhsil müddətim var. Deməli, o kitab ola bilsin ki, yazı müddəti 3 ayda, 4 ayda ərsəyə gəlir. Əslində amma 20 illik yol keçib. Ancaq 20 ildən sonra ərsəyə gəldi. Hansı kitab idi? Mən Nəfsi Təzkiyyənin elmi əsasları. Mən burada 2010-da mən bu əsəri qələmə aldım və bu əsərdə insan daxilində gedən prosesləri mən irfan və təsəvvüf məktəbi kontekstində izah elədim. Sonradan eyni mövzuya mən psixoloji terapiya tərəfindən qayıtdım və eyni mövzunu psixoloqların gözü ilə başladım qələmə almağa. Deməli 2010-da bu əsəri qələmə almamışdan əvvəl bir 20 illik mənim təhsilim və araşdırmam var. İmmanuel Kant xalis əqlin tənqidinə 2 ay vaxt qoydu. 2 ay ərzində qələmə aldı. Ancaq deyir ki, mən bunun üçün bir 10 illərlə tədris və təhsil müddətinin bəhrəsidir. Yəni bu 2 ay, 3 aylıq müddət yazıya gedən vaxtdır. Ancaq məhsulun məzmunu bir 10 illik bunun üstündə adam işləyib. Adətən yazıçılar nə edirlər? Bunlar deyir ki, beynimə ideya gəldi, oturum bunu işləyim. O ideya gəlib onu işləməklə gözəl əsər və bestseller əsər olmaq arasında yerlə göy qədər fərq var. Əsər ona görə alınmır. Çünki sən onu çiğ işləmirsən və bir çox mövzuları sən işləyəndə oxucu ilə sən o kontaktda keçə bilmirsən. Çünki sənin oxucunun arasında professor da olacaq, müəllim də olacaq, aşağı belə deyim də sosial işlərin nümayəndəsi də olacaq. Sən bunların hamısını qane eləmək üçün sadəcə dil bilgiləri və ədəbi üslubları bilmək yetərli deyil. İnsanların bir çoxu onun məzmununa da baxır. Mənim üçün bir neçə elmi bilmək, yazıcı olmaq üçün olmazsa olmazdır. Əgər yazıcı bu sahələri bilmirsə, o əlinə qələm almasın. Onlardan biri fəlsəfədir. Çünki fəlsəfə məxsusən də ontoloji biliklər, fərdin yaradılışda yeri, ekzistensial suallar, hansı ki, bütün insanları düşünür. Ölüm nədir, həyat nədir, xeyir nədir, şər nədir, yaradılış tənhalığı nədir? Bu yaradılış tənhalığı psixoloji tənhalıqdan tamam fərqli bir fenomendir. Ona toxunmalısan. İnsanın absurdluğu, ümumiyyətlə həyatda absurdluq varmı? Bu absurd dünyada əgər absurddursa necə yaşayasan, çətinliklə necə mübarizə aparasan? Bu ekzistensial suallardır. Ona görə filosof olmalısan. Bir də ikinci psixologiya. Əgər yazıcı psixologiyanı bilmirsə, orada personajını təbii inkişafını apara bilməyəcək. Onun o problemlərlə üzləşəndə hansı travma ilə qarşılaşdı, çətinliyin öhdəsindən necə gəlsin, bu orada nə hiss eləyəcək, uşağını itirmiş ana burada ağlayacaqmı, sükuta qərq olacaqmı, hansı hissləri keçirəcək? Sən bunları bilməsən, heç bir zaman gözəl əsər qələmə ala bilməyəcəksən. Reyslər üzərinə uzanmış adam adlı bir əsərim var. 2020-ci ildə Amerikanın... Bu neçənci ildə yazıldı? Bunu mən
səhv eləmirəmsə 18-də qələmə almışam. 2020-də bu Amerikanın beynəlxalq kitab müsabiqəsinin qızıl medalına layiq görüldü. Və məni 2020-də dəvət elədilər təltif olunma mərasiminə. Orada iştirak elədim və mən orada o əsəri oxuyan münsiflərin fikirlərini gördüm. Həqiqətən, yəni belə bir qürur hissi keçirdim əsərin özü ilə və əsərin mövzusu ilə. Orada belə bir sual verirdilər ki, mənə deyir, orada təcavüzə uğramış ananın keçirdiyi hissləri siz orada vermisiniz. Bir yazıcı əks cinsin özü də belə bir qeyri-adi bir şəraitdə hansı hiss keçirdiyini necə bilə bilər? Və orada bəzən deyirlər ki, hətta bir xanım qalxdı dedi ki, mən özümü həmən xanımın yerinə qoydum. Düşündüm ki, əgər mənə təcavüz olunsaydı, mən eyni o formada davranardım. Orada qadın gözünü yumur və öz həyat yoldaşı ilə keçirdiyi gözəl anları təsəvvür eləyir. Ki, yoldaşı bunun qulağına xoş sözlər deyir, bunun ilə hansı gözəl günləri olub, uşaqlığını, atasıyla olan ünsiyyətini düşünür və xəyallarında ancaq kişi personajı beyninə gəlir. Və dedi ki, mən fikirləşdim ki, əgər mən də o halı keçirsəm də, elə bir hadisə baş versə, mən də o ağrını özümdən uzaqlaşdırmaq üçün ancaq beynimdə xəyalım ancaq belə bir hadisələri yarada bilər. Bunun üçün sən bir insan olmaqdan başqa, yenə də dərin bir psixoloq olmalısan və orada o qadın hansı hissləri keçirər, bunu bilməlisən. Deməli, ikinci elm mənə görə psixologiyadır, üçüncü sosiologiyadır. Çünki biz fərdin digər fərdlərlə ünsiyyətini və rabitəsinin necə qurulduğunu, bu sosiumda onun davranışını biz düzgün bilməsək, yazıcının əsəri süni olacaq və insan orada özünü orada tapa bilməyəcək və əsər onu itələyəcək. Dördüncü mövzu, mən din mövzularını bilirəm, teologiya. Ona görə ki, istənilən, siz dərin əsərlərə baxın, orada din var. Müəllif ateistdir, müəllim agnostikdir, müəllim, nə bilim, dünyanın absurdluğuna inanır müəllif. Ancaq əsərində yenə də dinə toxunur. Yəni, din elə bir mövzudur ki, sən neynəsən də, yəni bundan qaçış yoxdur. İstər dini mövzuları, dinin toxunduğu məsələləri müsbət qəbul elə, istər mənfi də. Kamyonun yad əsərində müstəntiq müttəhimə deyir ki, sən Allaha inanmırsan, bu qədər mərhəmətsizsən, Allaha inanmırsan. Yəni eləyir ki, yəni mərhəmətsizliklə keşişi qəbul eləmir, yanına keşiş gətirmək istəyirlər ki, ona sən bir növ tövbə edəsən, adam absurdluq fəlsəfəsini orada təbliğ eləmək istəyir. Yenə də dini mövzuya toxunur. Təbii. Ümumiyyətlə dinin özünə biz baxsaq, din ədəbiyyatı ən dərin ekzistensial ədəbiyyatdır. Biz Qurani-Kərimə baxanda orada Qurani-Kərim nədən danışır? Həyatdan danışır, ölümdən danışır, insanın seçimlərindən danışır. Seçim mövzusu bütün ekzistensial ədəbiyyatda və ekzistensial fəlsəfədə ən əsas yerlərdən birini tutur. İnsanın seçimi, seçim azadlığı, ümumiyyətlə seçim azadlığı varmı? Seçimimizə nələr təsir edir? İnsanın tənhalıq mövzusu, insanın qərarları, ölümdən konfrontasiya insana nə verir? Bu Qurani-Kərimin ən əsas toxunduğu mövzulardır və bu mövzular ekzistensial fəlsəfənin qabartdığı mövzulardır. Deməli, Qurani-Kərim əslində ən dərin ekzistensial ədəbiyyatdır. Sadəcə olaraq, digər ekzistensial ədəbiyyatlardan fərqi odur ki, Qurani-Kərim nihilist, bədbin, absurd baxışdan fərqli olaraq onun baxışı pozitiv və işıqlıdır. Baxın, müəllim, siz oxuyun Albert Camus'u, oxuyun Kafkanı, Jean-Paul Sartre oxuyun. Hətta biraz ora mən qataram Dostoyevskini. Bundan sonra insanın bir hissi nədir? Sırf hissivizə baxın. Hiss bədbinlik, qaramatlıq, hiss nihilizm, hiss həyatdan insan əlinin soyuması, çətinlik və problemlərin içində daha da batması. Oxuyursan, qurtulasan, az orada batasan. Bir dənə də belə bir sual verirəm. Siz indiyənə kimi həyatınızda bir dənə örnək olubmu ki, bir nəfər sizə desin ki, müəllim, mən Camus'un və yaxud da Kafkanın əsərini oxudum, intihardan vaz keçdim. Və yaxud da ki, mən bu əsəri verdiyim kiməsə, bu adam bu əsəri oxudu, həyatında çətinliklər var idi, o çətinliklər bunu asanlaşdı. Və yaxud da ki, həyatını gözəl görməyə başladı, problemləri həll olundu, xoşbəxt oldu, xoşbəxtliyi anladı. İndiyənə kimi belə bir adama rast gəlmişsiniz ki, bu əsərləri oxuyub və belə bir təəssürat olub. Mən şəxsən nəinki rast gəlmişəm, heç rast gəlməmişəm, həm də bu əsərləri ən belə tərifləyən, bunların fanları olan oxucular belə, onların hissləri, mən dediyim o bədbinlik, o nihilist hisslərdir. Heç birinin həyatına bu əsərlər
ciddi dediyim kimi yəni təsir qoymayıb və həyatını müsbətə doğru dəyişməyib. Sual. İndi bir dənə bu suala bir cavab da verim. Siz rast gəlmisiniz ümumiyyətlə? Mən onun əksinə rast gəlmişəm. Əksinə mən də rast gəlmişəm. Rövşən Abdullaoğlunun kitabını səhv eləmirəmsə reyslər üzərində uzanmış adam əsəri haqqında belə bir təəssürat var da, intihardan xilas olmaq. Orada Yoxsa bu şəhərdə kimsə yoxdur? Hər ikisində var. Hə, mənim özümə neçə nəfər deyib, hətta bir dəfə bir müəllimə xanım, indi müəllimə demirlər də, deyirlər də müəllim deyin hamısı. Xanımlara da müəllim. Da müəllimə sözü ləğv olub. Xanım müəllim yaxınlaşdı mənə, dedi ki, bir məktəbdə hətta bu kitab biz yaydıq bunu. Nə qədər insanlara müsbət təsir elədi və dedi mənim özümün tanıdığım neçə nəfər adam var bu kitabdan sonra intihardan vaz keçdi. Sizin sözünüz var. Deyin, sonra mənim burada xeyli suallarım yaranıb. Tamam, mən bir dənə bundan bir mənə gələn geri dönüşlərdən bir örnək vereyim. İndi siz dediniz, ondan bir müqayisə edeyim. Mənim qələmə aldığım əsərlərdən geri dönüşlər içərisində demək olar ki, hamısında həyatının dəyişməyi, həyata müsbət baxmağı, bundan sonra intihardan vaz keçməyi, həyatda məna görməyi, həyatda çətinliklərlə mübarizə yolunu tapmaq və güc əldə etmək mövzusu barəsində nə qədər geri dönüş eləyiblər. Faktorial bir neçə beynimdə olan hekayə var, onları istəyirəm danışım. Dostlar üçün də bəlkə maraqlı olar. Bir dəfə mən bir e-mail aldım. Orada gördüm ki, e-mailin başlığı bu cürdür. Çətin olsa da həyat davam etmir. Belə bir əsərim var, çətin olsa da həyat davam edir. Edir, bəli. Ancaq bu başlıqla mənə məktubu ünvanlayıblar, çətin olsa da həyat davam etmir. 16 yaşlı bir qız uşağıdır, öz təəssüratlarını yazır. Deyir ki, evdə daim anam, atam bir-biri ilə dava edir. Mən də bu problemin içində universitetə hazırlaşıram. Və indi artıq müəllim tutmağa da imkanım yoxdur və mən kitablarını satıram. Və deyir müəllim, sizin kitab keçdi əlimə, çətin olsa da həyat davam edir. Və dedim ki, son dəfə bu kitabı satmamışdan əvvəl bu müəllifinə öz təəssüratımı yazdım oxucu tərəfindən ki, çətin olsa da həyat davam edir, ancaq imkanlılar üçün, pulu olanlar üçün, arxası olanlar üçün, məni kimi insanlar üçün həyat davam etmir. Və deyir, bilirsiniz mənim sonum nə olacaq? Mən deyir, sonunda hansısa bir barda ya ofisant işləyəcəm, ya da qab yuyacam. Və ömrümü də mən bu cür bitirəcəm. Və deyir, indi kitablarını satıram və əminəm ki, siz mənim məktubumu da heç oxumayacaqsınız və mənə də heç bir cavab yazmayacaqsınız. Məktub mənə təsir elədi. Götdüm buna məktub yazdım. Bu nə vaxt oldu təxminən? Bu bir 3 ilin, bəlkə 3 il bundan əvvəl baş verib. Götdüm buna bir məktub yazdım. Məktubu bu cür başladım. Dedim ki, mənim bu məktuba cavab verməyim sizin ən azı bir mövzuda səhv olmağınızı göstərir. Demişdiniz, mən bu məktubu oxumayacam, cavab yazmayacam. Mən oxudum, bu məktuba da cavab yazdım. Dekart kimi birinci addım gəldi də. Düşünürəm deməli, düşüncə deməli var. Düşünürəmsə deməli. Varam deməli düşüncə var. Hər şey o mənim üzərində durur. Dedim ki, və dedim bu kitabda yazdıqlarım mənim öz həyatımda, həyatıma tətbiq etdiklərimdir və mən varlı bir ailədən çıxmamışam. Bizim bir evimiz var idi, balaca bir otaqda 3 qardaş böyümüşük. Mən əlimi qaldıranda əlim tavana dəyirdi. Həqiqətən əlimi qaldırırdım, mənim həmişə yadımdadır. Əlim evin tavanına dəyirdi. Siz şəhərdə böyümüsünüz də? Biz şəhərdə böyümüşük. Bakıda. Bəli, Bakıda dünyaya gəlmişəm, Bakıda yaşamışıq. Ancaq yəni çox iqtisadi çətinliklər içərisində Yəni kasıb ailədə olmuş. Bəli, kasıb ailədə olmuşam. Mən yadımdadır ki, bütün mövsümlər üçün elə ayaqqabı seçirdim ki, bütün mövsümlərdə bunu geyinə bilim. Və elə bir şəraitdə bütün bizim 3 qardaş hamımız universitetə daxil olduq. Ondan sonra onu bitirdik, hərəmiz müəyyən bir sahəyə getdi. Yəni mənim həyatım, yəni buna düzdür, ona orada yazmadım. Ancaq ümid edirəm ki, mənim həyatım sizin həyatdan heç bir fərqi yoxdur da. Və dedim ki, o kitabı oxuyun ikinci dəfə və kitablarınızı satmayın. Və orada olan qaydaları həyatınıza tətbiq edin. Mütləq olaraq nəticə alacaqsınız. Belə bir məktub yazdım. Üstündən 3 il keçdi, bir məktub almışam. Mən artıq bu məktubu unutmuşam, bu xanımı unutmuşam. Bir məktub aldım. Başlığı bu cürdür. Çətin olsa da həyat davam edir. Və məktubu oxudum. Bu xanım dedi ki, mən sizin o kitabınızı yenidən oxudum, başqa baxışla oxudum, praktik olaraq oxudum və tətbiq edim. Həmən il universitetə daxil ola bilmədim. Düzdür, kitabların heç birini satmadım. Və ikinci il mən öz gücümlə universitetə daxil oldum, xarici dillər universitetinə daxil oldu və deyir oranın çox aktiv bir tələbəsiyəm
Və indi burada bir təşkilat rəhbəridir və sizi mən bu universitetə təlimə dəvət etmək istəyirəm. Və təlimin adını da qoymaq istəyirəm, çətin olsa da həyat davam edir. Necə? Orada olduğum o təlimdə də iştirak elədim. Baxırsan belə balaca boy, cılız bir xanımdır. Ancaq düşüncə dəyişəndən sonra, içdə bir burulğan yaranandan sonra böyük bir işlər görürsən, böyük bir çevrilişlər edirsən. Həm öz həyatında, həm başqalarının həyatında. Bu kitabın təsiri bununla bağlı, yəni mən onlarla, yəni mənə üzbəüz danışıblar, yüzlərlə məktub almışam və ilə axır. Deməli, kitab ona görə oxunur ki, insan orada puçluq və boşluq görmür. Hər bir insan həyatında məna axtarır. Əgər bir kitab o mənanı ona verirsə, o kitabla emosional kontakt qura bilir. Və əgər bunu əsaslandırırsa, oradakı müəllif, onda intellektual kontakt qura bilir. Mənim düşünürəm ki, yəni əsərlərimin fərqi odur ki, ölkəmizdə olan və dünyada da eyni bu boşluq var, o boşluğu doldurdu. O boşluq dediyim mənadadır. Orada olan hadisələr insanlara əsaslı faktlar əsasında təqdim olunur və insan orada özünü görür. Və bir də bəzi əsərlər var ki, bu ya çox romantik yazılır. Ancaq ədəbiyyat var, məzmun yoxdur. Bəzən isə məzmun var, ancaq ədəbiyyat yoxdur. Mən orada o ikisini balanslaşdırdım. Və orada təqdim elədiyim mövzular fəlsəfi, dərin psixoloji mövzulardır. Ancaq bunu oxucunun anlaya biləcəyi misallar və dillə çatdırdım. Yəni, bunu bir professora da verəndə o özünə görə orada bir dərinlik görür və təsirlənir. Hansısa bir 16 yaşlı qız uşağına da verirsən, o da orada təsirlənir. Əksər ədəbiyyatların problemi odur ki, ya dərin fəlsəfi olur, oxucu ümumiyyətlə anlamır ki, bu müəllif nə deyir. Bəzənsə çox bəsit məzmunlu olur, ancaq bədii estetik tərəfinə yüklənib müəllif. Oxucu orada estetikanı görür, ancaq orada dərinlik görünür. O balansı tutan yazıcı uğurlu yazıcı olacaq. Mən Rövşən müəllimin bütün oxucularından üzr istəyirəm ki, onun sözünü kəsmiş oluram. amma istəyirəm daha deməli səmərəli sizdən çox şeylər öyrənək. Xeyli suallar yarandı, amma onu mən konkretləşdirirəm. O qızımız barədə danışdınız. İqbal Lahurinin, Məhəmməd İqbalın bir misrası var. Can çu digər şod, cahan digər şəvət. Bir can var, yəni mən, tək, fərd. Bir də cahan var, dünya. Bu dünyanı necə dəyişdirmək olar? Onun birinci şərti budur, canı dəyişdir. Fərd dəyişməlidir ki, Quranda da var da, İnnəllah la yuğayyiru ma bi qavmin hətta yuğayyiru ma bi ənfusihim. Tanrı, Allah, yeri gəlmişkən Tanrı ilə Allah sözləri sinonim kimi işlənə bilər. Mənə bəzən irad tuturlar, heç bir problemi yoxdur. Tanrı deyəndə biz həmən İslamdakı Allahı nəzərdə tuturuq. Tanrı bir kütlənin taleyini, bir xalqın taleyini yalnız o zaman dəyişir ki, onlar tək-tək özlərini dəyişsinlər. Yəni Allah möcüzə etmir. Bəli. Vəssalam. Özü deyir ki, mən möcüzə etmirəm. Gedin özünüzü dəyişin. İndi sual. Yaxşı. Rövşən mənim 2 dənə sual var. Bir-birinə bağlıdır. Birinci sual bundan ibarətdir ki, ümumiyyətlə, bax, bayaqdan puçluq, məna, dərin fəlsəfə, məzmun, forma, bu ifadələri işlətdiniz siz. İndi sual bundan ibarətdir. Baxın, postmodernizmdə, yəni 60-cı illərdən sonra absurdluq, mənasızlıq fəlsəfəsi meydana gəldi. Bunun dərin kökünə getsək, hüquqdan başqa qırmızı işıqda keçmək olmaz. Bunu hüquq deyib mənə. Da orada mən fəlsəfə aça bilmərəm ki, yox, bu mənim subyektiv fikrimdir. Xeyr. Qırmızı işıqda dayanmalısan. Başqasını öldürmək olmaz, qətl etmək olmaz. Bu hüquq məsələsidir. Bundan başqa kim necə istəyirsə yaşamalıdır. Ona heç bir əxlaqi tövsiyə olmaz. Mənasızdır bu əxlaqi tövsiyə. Burada mənə elə gəlir ki, bütün bu problemlər, ruslar demişəm, bu ploşatdadır elə, bu meydandadır. Məsələlər, hamısı. İndi sual budur. Sual budur. Bax, bir nəfər, bax, siz deyirsiniz ki, əslində mən bu sualın cavabını bilirəm. Sadəcə olaraq bu sual həm də ritorik sualdır. Bir müzakirə edək. Daha doğrusu bilirəm, yox, inanıram da bu sualın cavabına.
nə olacaq? Təxmin edirəm ki, sizin də cavabınız olacaq. Burada sual bundan ibarətdir ki, Rövşən müəllim, siz deyirsiniz ki, əsər düzgün yazılmalıdır, məzmun baxımından, həqiqəti çatdırmalıdır. Mən sual verirəm. Rövşən müəllim, siz hansı həqiqətdən danışırsınız? Əşi, bu qaldı 19-cu əsrdə, 20-ci əsrdə bu məsələlər artıq sizin oponentlərinizin çoxunun sizə iradı belədir. Mən təxmin edirəm də. Əşi, siz nə danışırsınız? Siz orta əsrlərdə qalmışsınız. Nə həqiqət? İndi postmodern dövrdür. İndi hətta postmodernizmdə ki, digital modern dövrdür. İndi 21-ci əsr olacaq. Nə həqiqət, nə düzgünlük, nə məna, nə ideal, nə ideya. Siz nə danışırsınız? İcazə verin, kim necə istəyirsə yaşasın. İndi həmin onu deyənlərə belə bir sual var. Yaxşı, onda siz intihara bəraət qazandırırsınız da, deyir, hə. Nə olsun? Nietzsche'nin, Schopenhauer, Nietzsche'nin müəllimi. Onun fəlsəfəsində var da, intihara bəraət qazandırır. Adam intihar eləmək istəyir, icazə veriləsin də. Burada ora gəlib çatırıq artıq. Ən son dayanacaq budur. Bax, birinci burada danışaq. Bir dənə bunun məsələsini həll eləyək. Bunu. Sonra keçək ikinci. Əgər burada məsələni həll edə bilsək, yəni məsələni həll etmək necədir? Siz deyirsiniz ki, xeyr, əbədi əzəli həqiqətlər var. O heç vaxt dəyişmir. 1000 il bundan sonra da dəyişməyəcək. Postmodernizm 10 dəfədə dəyişsə, dövrə vursa, yenə də o həqiqətlər dəyişməyəcək. İntihar qadağandır. İnsan yaşamalıdır. Dəyişməyən. Necə hüquqda dəyişməyən qanunlar var, əxlaqda da dəyişməyən, psixologiyada da dəyişməyən qanunlar var. Sadəcə bunu xahiş edirəm deyim ki, zəmin yaradım sizin o cavabınıza. Demək, 2017-ci ildə mən bunu dərsini keçirəm şirkətlərə. 2017-ci ildə kitab çap olub, daha doğrusu Nobel alıb adam, iqtisadiyyatın Nobelini alıb. Richard Thaler. Nudge əsəri. Azərbaycan dilində bu sözün... Təkan, yönəltmə. Məsələn, deyirsən ki, orada məsələn, su satırlar, bu qədər. Mən demirəm ki, ged məcbur al. Buna deyirlər nudge ingilisində. Orada deyir ki, orada bir bəhs var, framing, düzülüş. Marketing də var da, düzülüş. Hə, bəli, gəlir, marketolog gəlir, məktəbdə istəyir ki, uşaqlar meyvə desertlərini daha çox yesinlər. Nə edim? Heç nə. Gəlib bir var deyir ki, uşaqlar meyvə desertləri yiyin. Elə eləmir. Gəlir o meyvə desertlərini menyuda birinci qoyur. O birinci ki qoydu orada 80% statistika göstərir. Bəli, dəyişdi, çoxaldı. Sonra mənim sözüm buradadır. Sual verir. Psixologiya, əxlaq dərsi verən elm deyil, psixolog. Amma Richard Thaler orada bir dənə sual verir. O mənim diqqətimi çəkib o sual. Deyir, sizin dostunuz 100 minlərlə şagirdə olan bir məktəb sisteminin restoran müdürüdür. 100 minlərlə. Adı da Karolin. Bu Karolin müəllim o deyir. Niyə görə uşaqlara meyvə desertini çox yedizdirməlidir? Niyə görə? Bunun orada gəliri var. Həmən o meyvə desertlərdən başqa meyvələri satan şirkət rəhbəri gəlir Karolinin qulağına pıçıldayır ki, mənim yeməyimi birinci kesirsən, burada 1 milyon xeyrim var. Niyə görə Karolin o 1 milyondan vaz keçməlidir? Bu meyvə desert, deyir, cavab budur. Çünki dəyişməyən qanunlar var. Çünki uşaqlar sağlam böyüməlidirlər. Uşaqların sağlamlığı təmin etmək artıq əxlaq məsələsidir. Bunu kim deyir? Bunu iqtisadçı professor deyir. Yəni, iqtisadiyyatın, psixologiyanın birbaşa əxlaqla əlaqəsi yoxdur da. Var ya, indi biznesdə əxlaq kitablarda yazılır. O trenddədir. Bax, biraz sizə zəmin yaratdım ki... Çox gözəl gəldiniz, həqiqətən. Çox belə dərin bir mövzuya toxundunuz. Yaxşı dedim. Çox möhtəşəm. Buyurun. Mən düşünürəm ki... Çox qəşəng gəldiniz. Bunu eləyəndən sonra ikinci sualımı verərəm ki, yaxşı, bu elementlər sizin kitablarınızda var, yoxsa yox? Amma gərək birinci bunu həll edək. Bu günə kimi haradaydınız, İsmail? Qadın olaram, gəncələr demiş.
Gəncəllərə salam dostlarım. Ümumiyyətlə, burada bir məsələni deyim. Həmişə adətən o jurnalistika deyim və yaxud da ki, müsahibə götürən o şəxsimi deyim, onun mütləq olaraq apardığı verilişin mövzusu ilə bağlı minimum müsahibinə bərabər biliyi olmalıdır, minimum. Əgər bir filosofdan müsahibə götürürsə, minimum ona bərabər, ona yaxın bir biliyi olmalıdır. Yoxsa müsahibə keyfiyyətli və dərin, məzmunlu alınmayacaq. Təbii. Sizdə o xüsusiyyət var, yəni psixologiyada, sosiologiyada, fəlsəfədə, teologiyada, maşallah, yəni müxtəlif sahələrdə dərin biliyiniz və təhsilə söykənən biliyiniz olduğuna görə sizi kimi bir şəxslə söhbət eləyəndə, yəni beynimdə tutacağım mövzulara, o şuuraltı, o istədiyim fikirlərə o qədər belə rahat bir zəmin yaradırsınız ki, adam yəni rahatlıqla fikrini... Xahiş edirəm tez-tez gəlin bizim verilişə. Tez-tez dəvət edeyim. Baş üstə, baş üstə. Deməli, biz danışdıq absurdluqdan, postmodernizmdə. Postmodernizmin bir neçə əsas fikirləri var. Onlardan biri həqiqətin mütləq nisbiliyi. Yəni, sənin söykənəcəyin bir həqiqət yoxdur. Bunu tətbiq edirlər eyni zamanda həyatın mənasına. Həyatda da obyektiv bir məna yoxdur. Əvvəlcə deyirlər, ümumiyyətlə, həyatın mənası barəsində danışmaq bir axmaqlıqdır. Sigmund Freud'in yanaşmasıdır ki, kim insan, hansısa bir şəxs həyatda məna axtarırsa, o axmaq adamdır. Çünki həyatın mənası yoxdur. Mənası bir şeydə bir məna axtarmaq da absurdluqdur. Deməli, həyatın mənası yoxdursa, bu fəlsəfə üzərində artıq hər şeyi başlayırlar qurmağa və bunlar başlayırlar deməyə ki, yaxşı, axı, həyatda yaşamaq lazımdır. Bu nihilizmə aparır. Bəli. Və bunlar anlayırlar ki, bədbin fəlsəfə üzərində sən həyat tərzini qura bilməzsən. Bu insan intihardan necə qurtulsun, niyə intihar eləməsin? Albert Camus da o Sizif haqqında mifdir və digər əsərlərdə bu mövzunu qabardır ki, ümumiyyətlə, yaxşı, həyatda məna yoxdursa, bu nihilizm, bədbinlik və intihara gedir. Yaxşı, burada yaşamaq lazımdır. Yoxsa ümumiyyətlə yaşamayasan, bəlkə intihar eləyəsən. Bunlar haradasa bir nihilizmdən qaçma yolu olaraq absurdluq fəlsəfəsini yaradırlar. Və deyirlər ki, bu absurdluq tam nihilizm deyil. Baxmayaraq, fikirlər nihilizmin bazası üzərində olur. Ancaq yaşamaq yolunu göstərir və nihilizmdən fərqli olaraq bu sənə bir pozitivlik verir. Və bunu necə əsaslandırırlar? Yəni, üzrsən, boş ver fəlsəfəsi. Əslində bu absurdluq, yəni bunlar deyirlər ki, həyatı birinci, bu intihardan qurtulmaq üçün sən qəbul etməlisən ki, həyat absurddur və məna axtarmamalısan. Rahatlaş. Həyatda məna yoxdur. Yaxşı, mən bu 70 ili necə yaşayım? Özünə uyğun bir, belə deyim də, bir məna axtar. Əslində bir qondarma, yalançı, fake bir məna axtar. Maraqlı, gözəl. Biri üçün ailə ola bilər, çox gözəl. Sən əgər ondan xoşbəxt olursansa, sənin üçün ailədir. Birində övladdır, birində yaradıcılıqdır, birində ola bilsin ki, intim həyat tərzidir və ilaxır, puldur, karyeradır, fərq eləmir. Yəni, bu bir növ bunu təbliğ eləyirlər ki, yəni, burada yaşamaq üçün hansısa bir saman çöpü də olsa ondan sən toxun. Bir dəfə bir tədbirdə bir nəfər qalxdı, dedi ki, siz orada mütləq olaraq həyatda bir məna və həqiqətin olmağından danışırsınız. Bir halda ki, hər şey mütləq nisbidir və vahid bir həqiqət yoxdur. Mən qayıtdım, ona bu sözü dedim. Dedim, bax, sizin bu müddəa var ha, hər şey nisbidir. Bu özü nisbidir, yoxsa bu mütləqdir? Əgər nisbi olsa, deməli, sən düz demirsən. Düz demirsən. Yenə də mən deyəni sübut edirsən. Qaldı, ümumiyyətlə, heç mövzunu anlamaq. Özünü yiyən cümlələr deyirlər də buna, özünü yiyən cümlələr. Bu əslində paradoksdur da, bu sözün özü, hər şey nisbidir. Söykənəcəyimiz mütləq həqiqət, aksiyoma yoxdur. Bunun özü, yəni paradoksdur da, sən bu sözü deyə bilməzsən. Elementar baza fəlsəfi bilikləri olan Albert Camus'un, Kafka'nın, Sartre'ın əsərlərini oxusa, nə qədər bunun ağla, məntiqə və fəlsəfi qaydalara zidd olduğunu görər. Yəni, yenə təkrarlayıram, orta baza fəlsəfə bilikləri olsa, antologiyadan, biraz hermeneutikadan başı çıxsa, ekzistensial fəlsəfəni oxusun, antik dövrün filosoflarını, şərq fəlsəfəsini oxusun, Sədrüddin Şirazini, İbn Sinanı, bunları bir təhlil eləsə, oxusa, bu baxıb görər ki, doğrudan da
Yəni bu fikirlər nə qədər sadə bir şeylərdə bunlar səhv eləyiblər. Bunu rahat açıq-aşkar görər. Deməli, mən mütləq bir həqiqətin olduğuna inanıram. Bunu fəlsəfə də deyir, ağıl da deyir. Necə ki o misalda da görsəndə. Bunun üzərində mən həyatın mənasını da obyektiv bilirəm. Yəni həyatın mənası subyektiv ola bilməz. Ola bilməz ki, sizin həyatınızın mənası ilə mənim həyatımın mənası fərqli olsun. Həyat eynidir. Baxmayaraq ki, hər bir fərd onun başqa bir yolla gedir. Ancaq hamımızın həyatı eyni olduğuna görə həyatımızın mənası obyektiv olmalıdır. Bu dəyişməz olmalıdır. Hamımızın həyatında olan məna ölümə də aiddir. Yəni bu absurdluğu məhv eləyən ölümdür. Adam düşünür ki, mən 70 ildən sonra torpağa qarışacağam. Nə qədər də sən buna məna qatmaq istəsən bu 70 ilə, ölümün fonunda bu mənasız görsənir. Təsəvvür eləyin ki, bir bəylə gəlin üçün gözəl təmtəraqlı toy eləyirlər. Toyun sonunda bunlar bir-birinə qovuşmayacaqlar və bura yerlə yeksan olacaq. Sən o toydan həzz ala bilərsən. Bəylə gəlin orada yenə də şad, xürrəm özlərini apara bilərlər. Bir halda ki, bilirlər ki, toy saat 11-də bitən kimi hamısı darmadağın olacaq. Ölümün fonunda ən gözəl məna belə mənasız görsənir. Bunlar ilişdiyi məsələdən biri də ölümdür. Ölümə həmin bu absurd fəlsəfəsi. Irvin Yalom ekzistensial fikirləri gətirib psixoterapiyaya və adı nə deməli? Irvin Yalom. Irvin Yalom və bu da fəlsəfəsini qurub ekzistensial filosofların üzərində. Müasirdir də. Ən müasir. Bəli. Paul Tillich'in fəlsəfi fikirləri üzərində. Bu filosofdur, həm də psixoloq. Bu həm filosofdur Irvin Yalom və Irvin Yalom orada maraqlı bir yanaşma deyir. Bu əslən Yahudidir, Amerikada yaşayır. Adam orada bir maraqlı bir yanaşma deyir. Deyir ki, üzr istəyirəm, kitabın adı yadınızda deyil. Onun bir çox əsərləri var. Məsələn, ən son oxuduğum Becoming Myself. Yəni necə özümü qurdum, özümü yaratdım. Məsələn, orada bu fəlsəfəsini uşaqlıq xatirələri ilə başlayır əlaqələndirməyə. Siz ingiliscə oxuyursunuz da bunları? Bəli. Maşallah. Ekzistensial terapiya bir əsəri var. Ölümün orada hikmətini başlayır açmağa. Bu bilirsiniz, mən adam əsəri oxuyur. Deyirsən ki, aha gəlir. Məsələn, adam burada Stanfordun professoru olub, uzun müddət xərçəng xəstələri ilə işləyib və deyir, mən bu nəticəyə gəldim ki, klassik psixologiya bunlarla işləmir. Adamın 2 aydan sonra dünyasını dəyişəcək. Sən ona nə məna verə bilərsən həyatına? Deyir, danışır, sən də deyirsən ki, bir gözləyirsən ki, sonunda bir möhtəşəm sonluğa gətirəcək. Elə bir topu adama ötürmüsən, boş qapıdır, gəlir və başlayır danışır və sonunda görürsən ki, topu kənara vurdu. İndi deyəcəm, o hissi siz də yaşayacaqsınız. Adam həyatı boyu nə qədər ölümlə üzləşmiş insanların keçirdiyi hisslərdən danışır və ölümlə konfrontasiya zamanı bunda nə dəyişiklik oldu? Və orada yazır, deyir, mən filan qədər bir insanlarla görüşdüm, intihar cəhdi eləyiblər, ancaq intihar baş tutmayıb. Və baxıb gördüm ki, onların sözlərini verir. Deyir, ondan sonra bunların əksəriyyəti inanclı olublar. Əksəriyyəti başlayıb Allaha inanmağa. Sonra ölüm cəhdi baş tutmayıb və uğursuz intihardan sonra. Sonra deyir, bunlarda heç vaxt bağışlanmadığım dediyi adamı bağışlama hissi yaranıb. Atası ilə olan problemləri çözülüb, gedib, yəni haqlı özünü bildiyi halda deyib ki, yəni o ölümün fonunda həyatda olan bütün problemlər bunun gözündə cılız görsənib. Və bundan sonra həyat bunlar üçün daha da dəyərliləşib. Və sonra bunu danışır. Sən gözləyirsən ki, bu ölümə bir məna versin də. Sonunda gəlir, yəni ölümün bir puçluq olmağını başlayır fəlsəfi kontekstdə izah eləməyə. Sən deyirsən ki, bu qədər gözəl bir sözlərdən, dəyərlərdən, bu qədər danışıqdan sonra sən nə qədər ölümə don geyindirsən, də belə, yenə də o puçdur da. Sən ölümü son qəbul eləməklə ən böyük səhv etmiş olursan. Biz həyatımızda əslində minlərlə ölüm faktı ilə ölümü son qəbul etmə. Son deyil ölüm. Son deyil. Problem oradadır. Problem oradadır. Ekzistensial terapiyanın, hansı ki mən uğurlu terapiya bilirəm və klassik psixologiyanın işləmədiyi yerdə çox uğurludur. Irvin Yalom deyir ki, ölümdən qaçmaq lazım deyil. Ölümlə insanı üzləşdir, o sağalacaq. Bu dinin hər gün 24 dəfə ölümü düşünsən, şəhid hökmündəsən. Peyğəmbərin hədisinə bərabər fikirlər deyir. Adam deyir ki, ölümü sən bastırmaqla insanı ən ciddi problemlərə salırsan. Amma həmən Irvin Yalom gəlib o topu kənara vurdu. Azca kənara vurur. Yəni bu ölümdən danışır. Ölümün, məsələn, mən
bunun fəlsəfəsinə və bu ekzistensial terapiyaya da mən daxil elədiyim bəndlərdən biri budur ki, ölümü sən pasiyentə son kimi təqdim etməməlisən. Bunun əslində bir çox problemləri şuuraltı olaraq daim ölüm, bunun bir sızıltısı var bunun canında. Ona görə bəzən bir hədəfə çatır, görür məmnun olmur, bəzən özünü tənha hiss eləyir. Bu tənhalıq psixoloji tənhalıq deyil, adamın maddi rifahı var, adamın hər şey qaydasında da gözəl, xoşbəxt ailəsi var, ancaq adam yenə də özünü tənhalıq hiss eləyir. Bu tənhalıq yaradılış tənhalığıdır, bu ekzistensial tənhalıqdır. Psixoloji tənhalıqdan, travma nəticəsində yaranan o tənhalıq hissindən tamam fərqlidir. Adam problemi görür, ancaq həllini düzgün tapa bilmir. Bir insan həyatını təsəvvür eləyin ki, başqa bir aləmdən digər aləmə keçid kimi görsə, bu insanın bir çox problemləri həll olunar. Bizim ən böyük problemimiz ölümü son kimi görməkdir. Düzdür, insan ölümü son kimi də görmür, onu interpretasiya eləyir. Biz həqiqət eşqi ilə alışıb yanırıq. Ona görə dedim ki, orta statistik fəlsəfi biliyi olan bu fikirlərin yanlış olduğunu görər. Fəlsəfədə belə bir qanun var. Vücud ədəmdən yarana bilməz və vücud da mövcud. Ədəm yəni yoxluq. Ədəm yoxluq. Yəni yoxluqdan varlıq yarana bilməz və varlıq da yoxluğa qovuşa bilməz. Yəni biz birinci yoxdan yaranmamışıq. Bizim həmişə bir kökümüz olub, daim yaşayan bunun bir kökümüz olub. Bunun fizika ilə də bir əlaqəsi var da, enerji. Enerji ölmür. Bəli. Və mövcud olan bir varlıq da yox ola bilməz. Bizim psixoloji olaraq bu fəlsəfi istəyimiz olduğuna görə bizlər bəzən hətta ölümü yoxluq kimi qəbul etsək də belə təsəllimiz yaşayacağımızı başqa kontekstdə görməkdir. Irvin Yalom orada bir ustadından danışır. Whitehorn adında bir şəxs olub. Neçə nəsil güclü psixoterapevtlər yetişdirib. Və hər biri də bu dəqiqə dünya üzrə böyük bir hansı klinikaların, yəni bir professorlarıdır. Adam deyir ki, mən bunu ilə işlədim, çalışdım və 15 il bu adamı görmədim. Mən gəldim Stanfordda, bu qaldı öz sahəsində fəaliyyət göstərməyə və bu mənim ustadım olub, şəklini başımın üstündə saxlayıram. 15 ildən sonra gördüm, mənə bir dənə zəng gəldi. Qızı zəng edib deyib ki, bəs atam ölüm əyağındadır, can verir, ömrünü az qalıb, o sizi görmək istədi. Bu deyir ki, mən təəccübləndim ki, bunun minlərlə, məndən də güclü tələbələri var. Bu niyə məni görmək istəyir? Deyir, sevə-sevə bir tərəfdən də narahat oldum. Getdim bunun başı üzərinə və gördüm ki, o boyda cüssəli, auditoriyada belə şax danışan professor cılız bir şəxsə dönüb, onun acizliyini gördüm, daha da deyir, belə pis oldum, təsirləndim. Deyir və danışa bilmir. Deyir, dediyi mənə söz bu oldu. Ölmək istəmirəm və ölüm çox dəhşətlidir. Və deyir, bu psixoterapevtdir. Minlərlə ölümlə üzləşən adama bu məna verib, həyatdan tutunma eşqini aşılayıb, bunu fəlsəfi və psixoloji olaraq adam əsaslandırıb, kitablar yazıb, esselər yazıb və deyir ki, bunun mənə ölüm əyağında deməyi ki, mən ölürəm və bu çox dəhşətli bir şeydir və bundan qorxuram. Bu söz deyir, içimi titrətdi. Deyir, məndə də bir qorxu yarandı ki, yəni bütün əslində bizim bu boyda danışmağımızın sonu gəlib burada bitir də. Yəni sən başqasına isti yerdə, soyuqda olana təsəlli vermək çox gözəl bir şeydir. Ancaq soyuğa düşəndə mən də başlayacağam titrəməyə. Bu deyir, ancaq yenə də o sualıma cavab tapa bilmədim ki, bu nəyə görə məni çağırdı? Deyir, mən bir neçə ildən sonra bunun cavabını tapdım. Deyir, başqa bir professorla, psixoterapevtlə şam yeməyi eləyirdi. O qayıtdı, deyir, mənə dedi ki, mən deyir, keçən dəfə öz şəxsi işlərimi deyir, araşdıranda, onun içində Whitehorn'un bizim kafedraya ünvanladığı bir məktub çıxdı. Və deyir, o məktubda gördüm, yazıb ki, doktor Yalomu mən bu universitetdə rektor görmək istəyirəm və bu əminəm ki, gələcəkdə dünya psixoterapiyasında çox tanınmış bir sima olacaq. Deyir, mən onda başa düşdüm ki, adam məni ona görə çağırmışdı ki, bu ölüm dəhşətini mənim varlığımla soyutmaq istəyirdi. Bu istəyirdi ki, mən gəlim və ondan sonra bu düşünsün ki, yəni mən ölsəm də belə, hardasa kiminsə vücudunda və işində mən yaşayacam. Aydındır. Yəni, insan nə qədər ölümü sonluq kimi qəbul etsə də belə, fəaliyyəti
davranışı və düşüncəsi və təsəlli tapdığı metod onu göstərir ki, bu insan ölmək istəmir. Bir dənə də bir məqama toxunmaq istəyirəm. Deməli, əgər əsərin istəyirsən dünya masştabında olsun, lokal yazma. Orada qlobal problemləri qabartmalısan ki, hamı orada özünü tapsın. Deməli, yazıçının qlobal əsər yazmaq üçün ilk öncə hədəfi qlobal olmalıdır. Elə müəllim, problem budur da. Bəs bayaqdan mən dediyim məsələ budur. Yazıçı əgər düşünür ki, mən sevgilim üçün yazım, bunun əsərini sevgilisindən qeyrisi oxuyanda həzz ala bilməyəcək. Əgər oxuyur, yazıram ki, mən valideynlərimin mənimlə fəxr etməsini görüm və bundan xoşhal olum. Mənim valideynlərimdən qeyrisi bundan həzz almayacaq. Əgər mən istəyirəm məhləmdə birinci yer tutum bu yazıçılıqda, məhləmdən qeyrisi həzz almayacaq. Ölkəmi düşünsəm, mən ölkəmə uyğun yazacağam və başqa ölkədə bunu oxumayacaqlar. Deməli, hədəf məndə ali dünya səviyyəsində olmalıdır. Bu bir. Və bütün zamanlara xitab eləmək, bunu da əlavə eləsəm, mənim əsərim olacaq ölməz. Və mənim beynimdə olan potensialım buna uyğun çıxacaq. Yəni, bizim beynimiz bu cürdür. Sən nə istəyirsən məndən? Hədəfi qoy, ona uyğun mən sənə güc və enerji verim. Aydındır. Yəni, bax, söhbət nədən gedir? Mən məhləmin içindən bir roman yazıb, o romanı qlobal səviyyəyə çıxarda bilərəm. Amma o məhləmin içində yazdıqlarımdan bir qlobal mesaj olmalıdır axı. Ümumbəşəri mesaj olmalıdır. Bax, mənim bütün o ağrım, acım bayaqdan onun üzərindədir. Mən əslində sizi tənqid edənlərin tərəfindən danışıram da, burada oponentlik eləyirəm. Bu sırf da oponentlik deyil, həm də müzakirədir, həm də özümün bir orada bir suallarım var. Yəni, aktyorluq eləmirəm burada, onu demək istəyirəm. Aktyorlarımıza da salam deyirəm burada. İndi söhbət nədəndir? İndi hələ mən burada yenə də gəzişirəm. Bir dənə onda bunu da əlavə edeyim. Müəllim, deməli, sənin yazdığın mövzuda hamını orada tapmaq üçün sən müştərək mövzulardan danışmalısan. Deməli, Kanadalı bir naşir var. Bizim keçən il Frankfurt kitab sərgisində bizim kitabın təqdimatını qoydu. Gözəl. Və orada çıxış üçün məni dəvət elədi. Orada təqdimat mərasimi oldu. Ondan sonra da fransız dilinə bir sifariş verdi. Yəni Kanadada həm ingilis dilində çıxır və bu ildə fransız dilində çıxacaq. O qayıtdı mənə belə bir söz dedi. Dedi, mən indiyənə kimi Azərbaycan yazıçısı ilə maraqlanmamışam. Ümumiyyətlə bir ölkə olaraq, ədəbiyyat olaraq. Bu yazısı idi özü. Bu özü böyük bir nəşriyyatın meneceridir. Əhsən. Bu deyir ki, İşin içində olan adamdır yəni. İşin içində olan adamdır və bu adam çox tanınmış adamdır. Kanadada çox böyük bir nəşriyyat evi var və dünyanın bütün kitab sərgilərinə adamı dəvət eləyirlər. Və hətta mən onu ilk dəfə Azərbaycana dəvət eləyəndə o dedi ki, mənim siyahım o qədər doludur ki, ora Azərbaycan yox, yəni ümumiyyətlə SNG, nə bilim Rusiya bu tərəfləri ümumiyyətlə düşünmürəm də, Asiya tərəfləri düşünmürəm, çünki bu tərəfdə görəcəyim iş çoxdur. Bu hələ ilk dəfə bir şarja kitab sərgisində bunu ilə mənim dialoqum olmuşdu. Uzun illər sonra kitab mükafat qazandı. Bunlar çünki axtarışdadır da, yeni nəfəs axtarırlar. Kitabı bu çap elədi və mən bunu Frankfurtda keçən il görüşəndə adam qayıtdı mənə dedi ki, bax, Almaniya ədəbiyyatı olaraq mən Azərbaycan ədəbiyyatını niyə vurum? Deyir, niyə çap eləyim? Mən tanınmamış hansısa bir ölkənin ədəbiyyatını orada təqdim eləsəm, mənim xərclədiyim onun promotionuna, nə bilim, təbliğatına pul Alman ədəbiyyatının xərcindən mənə bir 20-30 dəfə çox baha başa gələcək. Oxucu bunu tanımır. Mən niyə bunu çap eləyim? Dedim, yaxşı, bizim əsəri niyə çap elədiniz? O dedi ki, Kanadada çap eləyib. Bu Kanadada çap eləyib. Sizin kitabı? Bizim kitabı. Hansı kitabı? Bu şəhərdə kimsə yoxdur. Maşallah. Və Almaniyada Frankfurt Beynəlxalq Kitab Sərgisi də 4-5 əsr ömrü olan bir kitab sərgisidir. Orada adam təqdimat mərasimini qoyub. Deyir ki, ilk dəfə burada istəyirəm buradan başlasın. Təqdimatını burada eləyim, sonra satışını həyata keçirim. Sonra da satışını. Sizin kitabın? Bizim kitabı. Ay maşallah. Bu şəhərdə kimsə yoxdur, orada təqdimatını. Neçənci il? 2024-də. Keçən il Frankfurtda. Gözəl. 3 dənə orada bizim təqdimatımız oldu. Bir İndoneziya stendində, bir də Livanlı bir böyük bir nəşriyyat evi var, onun stendində. Bunlar kitabımızı çap eləyiblər və orada bir təqdimat mərasimi oldu. İndi bu deyirəm ki, nəyə görə yaxşı onda vurdunuz da bizim kitabı? Özdə o vaxtı şarjada da demişdiniz ki, nəşriyyat işçiləri çap eləməyə vurmaq deyirlər də. Vurmaq kitabı. Vurmaq pis ki. Əslində o vurmaq kitabı çap eləyir və orada müəyyən qapıları vurur, açır. Bu dedi ki,
bu kitabı deyir, mən o qədər yerlərdə bu kitab gözümə girdi. Deyir, baxıb gördüm ki, bu məsələn çap olunub, ən yaxın, məsələn, Misirdə çap olundu, Livanda çap olundu. Sonra baxıb gördüm ki, yəni orada sadalayır da, filan bir tanışım bunu dedi. Mən dedim ki, bu kitaba bir dənə şans verim də. Bir də deyir, onda rəyləri oxudum ki, tanıdığım böyük ədəbi qurumlardan rəy alıb. Dedim ki, bir dənə oxuyum da, bəlkə doğrudan fərqli bir şey. Deyir və mən kitabı oxudum. Deyir ki, mən indiyənə kimi minlərlə kitabı oxuyan bir adamam. Bu kitabı oxuyur, nəşriyyatına təqdim edir, redaktor heyəti, elmi heyət baxır. Ondan sonra deyir ki, bu kitabı çap edir, yoxsa yox. Bu ələkdən keçirəndir. Deyir, mən minlərlə kitabı oxumuşam. Mən demək olar ki, məni ağlatmaq çox çətindir. Çünki sənin əlinin altından çoxlu kitablar getdikcə, sənin gözləntin qalxır yuxarı. Deyir, bu kitab, yəni mənə od qoydu da, mən neçə yerdə deyir, özümü saxlaya bilmədim, uşaq kimi ağladım. Deyir, sonra verdim bunu redaktora. Dedim ki, o kitabların arasına bunu da sal, bir dənə bunu da oxu. Deyir, bizim redaktorumuz da çox həyatdan bezmiş bir xanımdır da. Ümumiyyətlə onu ağlamaq yox, bu yəni bədbin bir insandır. Absurd fəlsəfəsi. Absurd fəlsəfəsidir. Adətən onların düşüncəsi bu olub. Deyir, kitabı verdim ona. Adam deyir, kitabı oxudu, sonra buna qayıdıb deyib ki, deyir, bu kitab məni o qədər ağlatdı. Xülasə, meneceri ağlatmışam. Redaktoru ağlatmışam. Kanadalının bir dənə adın sorağını deyə bilərsiniz. Hə, Robertdir. Adı Robertdir. Familiyası yadından çıxıb. Robert. Hə, Robertdir. Deməli, Böyük bir nəşriyyatdır da Kanadada. Əsas kitab çap eləsində adı önəmli deyil. Əsas. Məhəmməd Əlinin belə bir sözü var. Deyir ki, sən məni sevməyə bilərsən. Məhəmməd Əli. Məhəmməd Əli. Boksçu. Boksçu. Deyir, sən məni sevməyə bilərsən, sevə də bilərsən. Bu deyir, önəmli deyil. Deyir, pulunu ver, bilet al. Pulunu ver, bilet al. O məşhur üzr istəyirəm qoy bir dənə deyim də bu qısa şeylərdə danışmışam. Deyir ki, 2 dənə ingilis səhrada Misirdə yollarını azdılar. Gördülər uzaqdan bir ərəb gəlir dəvəsi ilə. Ərəbdən xahiş elədilər ki, bəs bizi də Qahirəyə çatdır. Ərəb də mindirdi bunları dəvəyə. Aparanda bu ingilislərdən biri ərəb dilini bilirdi. Gördülər bu ərəb dilinin altında mızıldanır. O biri dostu ərəb dili biləndən soruşdu ki, nə deyir? Deyir, Herşad, deyir ki, bunlar da mənə rast gəldilər, belə də indi rahat gedirdim də. Deyir, demir ki, Qahirəyə çatdırmayacaq. Deyir, yox, onu demir. Deyir, evi yoxdur. Onu demirsə, söysə də evi yoxdur, deyir. Əsas odur ki, bizi Qahirəyə çatdırsın, deyir. İndi əsas odur ki, kitabımızı çap eləsin. Azərbaycanı tanıtsın. Bunu mən dəvət elədim. Deməli, bizim Mədəniyyət Nazirliyinin orada işçiləri də var idi. Nazir müavini var idi, şöbə müdirləri, aparat rəhbərlikləri var idi. Bakıda. Bakı, yox, Frankfurtda. Orada bizim stendimiz var idi və orada biz təmsil edirdik. Gəldilər Nazirliyin əməkdaşları. Mən bunları dəvət elədim. Bu Robert'i dəvət elədim bizim stendə. Ay, so. Orada nazir müavininlə, orada əməkdaşlarla bunu görüşdürdüm, elədim. Sonra buna dəvət elədik Bakıya. Çünki bizdə Beynəlxalq Expo kitab sərgisi keçirilir. Ora gəldi. Qəbul elədi. Qəbul elədi. 2025-də dəvət edildi. Maşallah, nə gözəl. Yəni görün nə qədər dəyişdi. Baxın, bir kitab orada çap olunmaqla məsələ bitmir. Bu sırf biznesdə deyil. Bu ən güclü ölkənin təbliğatıdır, ən güclü mədəniyyətimizin təbliğatıdır. Adam deyir ki, mənim siyahım doludur, mən heç vaxt yəni Azərbaycan tərəfə belə pis çıxmasın baxmaram da. Yəni bu da düşünür ki, mən gəlib orada nə edəcəm? Ancaq bir müəllifin kitabı çap olunur və adam deyir ki, artıq Azərbaycan mənim üçün maraqlıdır. Çünki bu düşünür ki, mən gələcəm, bəlkə orada başqa daha istedadlılar var. Deməli, bu Rövşən Abdullaoğlu'nun uğuru deyil. Təbii. Mən buna da bu cür baxmıram. Azərbaycanın uğurudur. Bu ölkəmizin uğurudur və bu bir şansdır ki, məndən də istedadlılar var və qat-qat istedadlılar da gələcək. Onlar üçün bir qapı açılır. Bizim etmədiyimizi onlar edəcək. Məndən də qat-qat gözəl əsərlər qələmə alınacaq və ölkəmizi təqdim olunacaq. Ona görə bu əslində bu qısqanclıqla buna yanaşılmalı deyil. Bəli. Hamımızın uğurudur və digərlərinə də yol açılır. Burada bir məqama sualınız varsa verin. Suallarım çox deyə nə qədərdir? Bir özünə inamla istəyirəm burada bir məsələni deyim. Mən üzr istəyirəm. Hə, buyurun. Bir üzr istəyirəm. Mən sualımı verim, sonra siz danışın. Çünki sonra deyəcəm ki, ay Allah, bunu sualını niyə soruşmadım falan. İndi müəllimcan, yaxşıdır. Hərçənd ki, burada da yenə də məsələlər qaldı. Bu bir verilişli söhbət deyil bu. Ən azı bir 10 dənə veriliş. Bizim belə bir planımız da var deyə. Siz deyirsiniz ki, Qədim Qalan Nəşriyyatının özündə bir bizim podkastımız olsun. Çoxdan bir 2 il bundan qabaq demişsiniz. Nəsə o qaldı. Gözəl, amma bu vacibdir. Bilirsiniz, bu Rövşən Abdullaoğlu'nun təqdimatı deyil bu. Bu cür verilişlər. Həm də Rövşən Abdullaoğlu'nun təbliğ etdiyi tezislərin təqdimatıdır. Bu o vacibdir. Sual budur.
İki dənə sualdır. Nə qədər vaxt olsa, deməli, belə bir nəticə aldıq ki, absurd fəlsəfəsini təbliğ edən yazıçılar, bu başlayır Freuddən. Freud yazıcısı deyil, psixoloqdur, amma Freuddə də var. Sonra humanist... Søren Kierkegaard'dan fəlsəfəsinin əsasını o qoydu. Ondan sonra Amma başladı... Kierkegaardda yazıqda elə bir şey yox idi. O biraz... O hardasa fikirlərindən o belə abu-hava sezilir. Sezilir, çünki eksistensialistdir də. Ona görə. Amma Jean-Paul Sartre'da bu dəhşətdir, Camus'da bu dəhşətdir, Kafka'da və s. İndi bunu bir dənə mən bir şey deyim, burada əlavə edim. Birinci, bütün dünya Avropanın bir neçə absurd fəlsəfəsini təbliğ edən yazıçının tabeçiliyində deyil. Bunlar bütün dünya demək deyil ki. Eynən. Heç Amerikanın özündə hələ Avropanın bu absurd fəlsəfəsini təbliğ edənlərin sayı çox deyil. Məsələn, pragmatizm fəlsəfəsi bu Amerikanındır. Başında dayanır deməli William James. O yazıq, onun kitabları var. Dini təcrübənin müxtəlifliyi və s. İndi Viktor Emil Frankl logoterapiyanın əsasını qoyub absurdizmi tamam dağıdır. Adam deyir ki, həyatda məna var. Auschwitzdə sağ qalmağımın ən böyük səbəbi də budur ki, məna tapdım. Bəli, ona görə də uzun ömürlü olub həm də. Həm də uzun ömür yaşayıb. İndi bu birinci. İkinci, burada dedik ki, deməli ümumbəşəri həqiqətlər var. İki dənə insan qoyuruq qarşımıza. Bir insan bax belədir. Həyatdan ölümü düşünür. Amma absurd fəlsəfəsi də deyir ki, özdə bir məna tap, onunla yaşa. Amma yenə də ölüm məsələsi məni yadıma düşəndə qanım qaralır da. Həm də bax mən neyiniyim və s. və ilaxır. Amma ikinci bir adam da var burada. Bu adam ölümdən sonraki həyata inanır, ruhun ölməzliyinə inanır. Xoşbəxtdir, fədakardır, xidmət edir insanlara, özü həyatdan həzz alır və insanlara o həzzi yaşadır. Hansı insan tipi daha yaxşıdır? Bu ikinci insan tipi daha yaxşıdır. İndi keçək bu burada. Çünki İmmanuel Kantdan da o dediyi son şəxsin xəttini çıxarda bilərik. O da ruhun ölməzliyinə inanmaq, onun fəlsəfəsindən belə bu çıxır. Yəni o da elə bunlara zid olan tərəfdə durur. İndi hamısından əvvəl Platon babamız gəlir də. Platon bu əjdaha burada dayanır ki, yəni ruh ölmür. İndi o gün bir filosofun çıxışını dinlirdim. Deyir ki, bütün fəlsəfələr, o da hansısa bir filosofa isnadən deyirdi, adını unutdum. Bütün fəlsəfə Platondan sonra gəlmiş qərb fəlsəfəsinin hamısı Platona haşiyədir. Yəni onun fəlsəfəsinə haşiyə yazıblar. İbn Sina məşa fəlsəfəsi də elə onun əsasında. Bəli, yəni Platon olmasaydı, Sokrat, Platon, Aristotel bunlar da fəlsəfi yanaşma olmazdı. İndi gəlirik Rövşən müəllim burada. Vaxtım çox gedir, söhbət də çoxdur. İkinci məsələ budur. Tamam, 1, 2, 3, 4, 5 sıraladıq ümumbəşəri həqiqətləri. Amerika, Avropa, Azərbaycan, Afrika. 1, yaşamaq lazımdır, intihar olmaz. Bəli. 2, təbəssümlü olmaq lazımdır. Qaşqabaqlı olmaq insanları bezdirir. 3, ölümdən sonraki həyata inanmaq insanı bir çox psixoloji problemlərdən, depressiyadan qurtarır. 4, insanlara xidmət etmək gözəldir. 5, mehriban olmaq yaxşıdır. 6, dəqiq olmaq yaxşıdır. Misal üçün, məşhur səfillərdə də deyir ki, Jean Valjean hər gün günortadan sonra saat 3 tamamda şəhərin meri gəlirdi Fantinanın görüşünə. Fantina da xəstəxanada yatıb. Hər gün gəlirdi dəqiq saat 3-də. Niyə görə hər gün saat dəqiq 3-də gəlirdi? Niyə dəqiq? Çünki Jean Valjean mehriban insan idi. Mehriban insanlar dəqiq olurlar. Bu artıq. İndi o biri əxlaqi dəyərin fəlsəfi əsaslandırılması. Yox, indi o biri postmodernist bizə baxan adam deyir, bunlar nə danışır? Bu nə danışır? Bu intihar eləyək. Hə? Gedək intihar eləyək. Kef elə, ged nə bilim nə. Bu nə boş-boş şeylər danışır. İndi Allah köməyiniz olsun. Lap yaxşı. Bunları sıraladıq Rövşən müəllim. Hə? Sonra indi əsas sual budur. Mən düşünürəm ki, sizin kitablarınızda elə özünüzün dediyiniz kimi bu
Bu ümumbəşəri həqiqətlərə hamının dərdidir. Azərbaycanlının da, Amerikalının da, Kanadalının da. Bunlara təkid var. Ona görə əsər ölməzdi. Ona görə səfirlər ölməzdi. Və siz deyə bilərsiniz ki, bəs niyə Kafka o da yaşayır? O ona görə yaşayır ki, bu ölməz həqiqətlərə hücum eləyib. Bildiniz necə? Ağacın kölgəsi ağaca, öz vücudunu, mövcudiyyətini ağaca borcludur. Həm də elə bir böyük bir adama, kiçik bir adam gəlir, sataşır. Deməli, Anchoring effekti də lövbərləmə, özünü onunla lövbərləyir. Mən bunu belə təhlil edirəm. bir MMA döyüşçüsü, super. Buna bir məqama toxunum. Bir MMA döyüşçüsü var, Conor McGregor, bəlkə də çoxları tanınır. İrlandlıdır. Bəli. Məşhur Həbiblə vuruşan. Hayasız belə şeydir də, döyüşçülərdəndir. Tipdir. Bu nəsə bir dəfə bir çıxış eləyir. Çıxış eləyəndə orada kimlərsə qalxırlar, buna bir artıq əski sözlər deyirlər. O bir qəşəng söz deyil, bu mövzuya tam uyğundur. O deyir ki, mən tarixdə qalacağam. Sizlərin sözləri mənə o kommentlərdə qalacaq. Yəni mən tarixdə mən olduğuma görə qalacağam. Amma siz ona görə qalacaqsınız ki, o kommentlərdə kimsə məni oxuyandan sonra onu da oxuyacaq. Mənə görə tanıtılır. Əslində bu ümumbəşəri dəyərlərin kontekstində, kölgəsində deyək, olan o ikinci dərəcəli fikirlər o ümumbəşəri mövzulara toxunduğuna görə, bir daş atdığına görə. Məsələn, birini bayaq dediniz, xanım xəyanətə, yəni təcavüzə məruz qalıb. Azərbaycanlı yazar bunu təsvir edir və Amerikalı xanım bunu başa düşür. Deyir ki, hə, mən də Amerikalı xanım demir ki, başa düşmən, təcavüz nədir? Xanıma təcavüz nə deməkdir ümumiyyətlə? Elə sual vermir. Xanıma təcavüz bu ümumbəşəri məsələdir. O sıralamada, o siyahıda insan hüququnun bəli, bir xanımın təcavüzə, yəni bəşər cəmiyyəti o qədər vəhşiləşməyib ki, hələ təcavüz sözünü leksikondan çıxartsın. Hələ meşələşməyib bu qədər. Buyurun. Çox danışdım, üzr istəyirəm. yox, qəşəng dediniz. Sualınız müəllim o qədər, yəni sual içindən belə sual çıxır o. Bəli. Qutu kimi. Nə sual verirsiniz? Sual budur. Həmin hansı əsərlərinizdə daha çox bu ümumbəşəri yaralara toxunmusunuz? Hansı əsərlərinizdə ki, o məşhurlaşıb? Mənə bayaq özünüz də dediniz. Məzmuna görə məşhurlaşıb. Bəli. Əlbəttə marketinq işi aparılmalıdır. Şöhrət müəllimi buradan salamlayırıq. Bütün dostlar, bunlar öz yerində, amma əsər özü yaxşı olmasa, zəif olsa bu çətin olar. Film industriyasında belə bir yanaşma var. Deyir ki, hər həftənin film satışlarına görə onlar təyin eləyirlər ki, bu film uğurludur yoxsa yox. Deməli, bəzi filmlərdə bu cür göstərirlər. İlk 2 həftədə böyük bir baxış, sonra kəskin düşüş. Bəzi filmlərsə hər həftə get-gedə artır. Onlar bunu bu cür izah edirlər. Deməli, 2 həftə sıçrayış, sonra düşüş, o 2 həftənin sıçrayışı kontentə görə deyil, filmə görə deyil, o marketinqə görədir. Ancaq düşüş məzmunun zəifliyindəndir. Yəni, film yaxşı olmayıb, güclü marketinq işi aparır. Əvvəl 2 həftə hamı gəlib, baxıb, sonra hamısı gedib anti-reklam eləyib, ona görə kəskin düşüb. Baxmaq istəyən də əlini soyudub. Hər həftə ona görə qalxır ki, həm marketinq yaxşı olub və kontent də, film də çox maraqlı olduğuna görə hər həftə baxanlar gedib biri bir 100 nəfərinə deyiblər, ona görə gedir irəli. Əsər zəif olsa, bəzən deyirlər ki, reklamla dünyaya çıxmaq olar, reklamla ölkədə satmaq olar, 2 həftə. 2 həftə satacaqsan, 3-cü, 4-cü həftə satılmayacaq. Əgər birinci əsər satıldı və birinci əsəri oxuyan oxucu bunu 10 nəfərə bunu hədiyyə eləyirsə, 10 nəfərə deyirsə, sonra gedib ikinci kitabı alırsa, üçüncünü alırsa, bu o deməkdir ki, əsərin məzmunu dəyərli və çəkicidir ki, bu gedib o müəllifin digər kitablarını alır. Hansı ki, bizdə bu etirafları çox eşidirik. Birini alan deyir ki, mən getdim sonra bütün kitablarını aldım. Deməli, ümumbəşəri dəyərləri mütləq olaraq orada toxunmalısan. Sən toxunmasan, heç vaxt əsər alınmayacaq. Bir dənə də çox önəmli məqam var sualınıza qüvvət. Yaxşı, istedadı nə üzə çıxardır? Mən ola bilsin ki, çox güclü yazıcıyam, çox güclü natiqəm, filosofam. Ancaq mən papaq altında yatıram və papaq altından çıxmıram. O çıxmamağa səbəb nədir? Cürətsizlik,
Özünə inamsızlıq. Dəhşət. İmmanuel Kantın belə bir sözü Və var. mənə elə gəlir Düşünmə ki, cəsarəti. Rövşən müəllim, siz həm də çox cəsarətli və inamlı insansınız. Mən onun suallarımda var idi. Rövşən Abdullaoğlu'nun bu məqama çatdıran təkcə onun intellekti, təkcə onun əxlaqı da deyil. Orada başqa məsələ psixoloji. Və mən həmişə ona heyranlıqla baxmışam sizə. Həqiqətən. Müəllim, o olmasa sən beynivə gələn ideyanın arxasınca gedə bilməyəcəksən. Sən məsələn nə cür olmalısan ki, dünya səviyyəsində əsər yazasan. Sən Dostoyevskini, Tolstoyu, Konradı, nə bilim indi danışdığımız Irving Yalomdan tutmuş William James'i hamısını öz sinif yoldaşın eləməlisən. Bir partada otuzdurmalısan. Hətta eyni partada yox, arxa partada. Sən onları öz sinifə daxil etməsən, onları arxa partada otuzdurmasan, sən cəsarətli fikir yaza bilməyəcəksən. Sən çünki həmişə bir fikir yazmaq istəyəndə ya Kafkanı təqlid eləyəcəksən, ya nə bilim hansısa başqa bir alimi. Amma onları oxumalısan da. Oxumalısan. Və siz oxuyursunuz. Mən hamısını oxuyuram. O barədə sualım var. Mütaliə barədə. Ancaq heç birinə mən tənqidi oxuyuram. Yəni mən bunların əsərlərini oxuyanda hətta Irving Yalom müasir dövrdə yəni özü bir məktəb qoyub. Və yaxud da Albert Ellis'in əsərini oxuya bilərəm. Bu Rept terapevtik məktəbinin ekolunun başçısıdır da. Mən bunları oxuyanda belə mən bunlara tənqidi yanaşıram. Yəni bu deyib deyə qəbul etmirəm. Mən 30-duram bunları eyni öz sinifimdə və ona görə mən rahat şəkildə cürətli bir fikir ortaya qoya bilirəm və bir özüm olduğum kimi davrana bilirəm. Fəlsəfədən yazırsansa, çıxış eləyirsənsə, məsələn sizin uğurunuzda onu görürəm. Tənqid etmə cürətiniz var. Hansısa bir qərb filosofunun adını çəkə bilərsiniz və onu hansısa üstün fikrini qəbul edib birində tənqid edirsiniz. Bu deməli o cəsarətdən irəli gəlir. Yazıçılıq, yaradıcılıqda cəsarət birinci yerdədir. Hamısını sən belə deyim də özün üçün bütləri sındırmalısan, bir İbrahim olmalısan. O baltanı götürməlisən, bütü darmadağın eləməlisən. Bir Həzrət Əli olmalısan, çıxmalısan İslam Peyğəmbərinin çiyninə, o latı üzzanı Kəbənin üstündən dağıtmalısan. O bütləri beynində sındırmayana qədər sənin istedadın cücərməyəcək. Və bu bütə sitayiş bizim bəzi yazıçılarımızda çox dəhşətlidir. Onu aşa bilmirlər. O aşa bilmədiyinə görə kimsə cürətli davrananda məsələn, onlar üçün Kafka bütdür. O aydındır. Onu oxuyub zaman, məkan onu bütləşdirib. Mən hətta onlara belə hərdən olub ki, tədbirlərdə bu sual vermişəm. Demişəm ki, məsələn, indi Kafkanın adını çəkdik. Məsələn, və yaxud da götürək bir çoxlarını. Onlar deyirəm, bir ucarda, hansısa ucqar bir kənddə bir müəllim olsaydı, məsələn, Tolstoy, orada bir müəllim olsaydı, Kafkanın özü orada bir hansısa, belə deyim də, bir adi vətəndaş olsaydı, o bir əsər yazsaydı və o əsər, oradakı personajlar da Azərbaycanlı olsaydı, siz onu oxusaz, yenə də deyərdiniz ki, o nə dahi əsərdir. Elə deyərdiniz, yoxsa deməzdilər. Bir dəfə bir tədbirdə nəsə bir çıxış oldu, söhbət oldu. Mən çıxdım ora, dedim ki, bir əsərimdən bir hissə deyəcəm və mənim bu əsərim Bulgakovun Master və Margaritasından daha güclüdür o hissələri. Bir istəyirəm, siz də bunu bir müqayisə eləyəsiniz. Nəsə mövzu bu cür şeylərdən düşdü. Mən bir hissə oxudum. Master və Margaritadan. Onlar dedi ki, burada mistika belə gəldi, fəlsəfə belə getdi, çox dərin məqamlar. Qəşəng bir şəkildə təhlil elədilər. Sonra Abadondan bir hissə oxudum. Onu oxuyandan sonra yenə də bunlar başladılar ki, müəllim gözəldir, qəşəngdir. Amma o ancaq burada bax bu fəlsəfi məqamı biraz zəif vermisiniz. Bu biraz bədii estetik tərəfdən o fikri tam ifadə eləmir. Bunu dedi. Bunu deyəndən sonra qayıtdım, dedim əslində bu yerlərini mən dəyişik sizlər oxudum. Onu kim demişdi? Bizim şeylərdən demişdi. Orada bir tədbir idi, bir məclis idi. Orada belə bir söhbət gedirdi. Dedim o Master Margarita kimi təqdim etdiyim əslində Abadondandır. Və Abadon kimi təqdim elədiyim də o əsərdəndir. Sadəcə olaraq sizə təsir edən o adlar oldu. Yəni bu real bir şey deyil də. Bu cür örnəkləri xoşlayıram. Bir dəfə də bir yerdə oturmuşuq. Orada əcnəbi bir natiqin bir çıxışı gedir. Dostlardan biri, bir tanışlardan biri qayıtdı, dedi, kaş mən bu dili bilərdim. Mən həyatım tamam başqa cür olardı. Nə bilim, uğurlu biznesmen olardım, nə bilim, həyatım dəyişərdi. Mən dedim ki, bizdə kifayət qədər belə bu sahədə danışan insanlar var. Bu sahədə kitablarım da var, başqaları da yazıblar. Onları da oxuyursan da niyə həyatın dəyişmir? O dedi ki, müəllim, xətrinizə dəyməsin, bunlar tamam başqadır da. Bunlar
təhsil mərkəzi başqa, nəsə belə təriflədi. Dedim, istəyirsən mən onu tərcümə eləyim. Bu adam nə deyir, onu tərcümə eləyim. Gör və mənim fikirlərimlə, o əsərlərdə olan məqamlarla, özümüzünkilərlə müqayisə elə. Dedi, hə, olar. Və mən başladım tərcümə eləməyə, buna danışdım. Adamın gözü yaşardı. Adamın halı dəyişdi. Məsələn, biz danışırıq, o cür diqqətlə qulaq asmır. Sonra mənə qayıtdı, dedi ki, inan, tüklərim biz-biz oldu. Əlində belə göstərir, deyir, bax, gör, tüklərim necə biz-biz oldu. Bu, deyir, başqadır da, burada dərinlik var. Nəsə, dinlədim, dedim, əslində bilirsən, o tamam başqa şeydən danışır. Mən belə beynimə gələn fikirləri dedim. Sənin tüklərini, yəni qaldıran o adıydı. O adıydı da. Deməyim odur ki, burada təsir edən element ancaq subyektivlikdir. O Richard Thaler də bunun üstündə işləyir. Sonra son o davranış iqtisadiyyatı bunun üstündə qurulur ki, bu əslində bu təkan var. Sənə o təkan elədi. Mən uşaq vaxtı sambo ilə məşğul olurdum və bizim evdə kitabxananın içində Xarlampiyevin bir əsəri vardı. Xarlampiyev sambonun əsasını qoyandı. Mən həmişə bunu oxuyurdum və Rus məktəbi, hansı ki sambonun əsasını qoyub, mənə belə qeyri-adi gəlirdi də. Yəni Rus şəxsi də, idmançısı da, sambo idmançısı, o məktəbin gətirməsidir deyə mənə bir mistik gücə malik bir şəxs kimi gəlirdi. Və zaten də onun əsərlərini oxuyuram. Orada idman, fənlər, zərbələr necə bu yazdı. Belə bir əsər var Xarlampiyevin sambo haqqında fikirləri idi. Və özüm də samboya gedirəm. Və bir dəfə beynəlxalq bir yarışa dəvət elədilər və mən də orta məktəbdə oxuyuram, hələm fikrim tam formalaşmayıb, o psixoloji təsirlərin altında olduğum vaxtlardır. Orada yarışda birinci rəqibim Azərbaycanlı idi, qalib gəldim. İkinci rəqib dedilər ki, bu Moskvadandır, Rusiyalı. Bir canıma vəlvələ düşdü. Gözümün qabağına bu məktəbin əsasını qoyanlar gəldi və dedim ki, ən azı orada elə eləyim ki, bu mənim ağrıdıcı fənlə qalib gəlməsin, təmiz qələbə ilə qalib gəlməsin, biabır olmayım da. Yəni, ardasa deyim ki, uduzdum, ancaq o belə bir ifadə var. O əslində qorxaq insanların sözüdür. Uduzdum, ancaq görürsən necə uduzdum. Yəni, o qədər beynimdə bütləşib ki, uduzmağı əvvəldən qəbul edirəm. Ancaq deyirəm, heç olmasa 2 yumruğa yox da, bir yumruğa uduzum. Nəsə, bununla çıxmışam, mənim ömrümdə, məsələn, kimonom olmayıb da, iqtisadi çətinliyə görə. Atam o vaxtı kətan parçadan bir kimono düzəltmişdi. Burada da 2 dənə yerləri belə deşmişdilər. Həmişə o cür belə bir çətinlikdə olub. Nəsə, bunun kimonosu da mənə fərqli gəlir. Əslində, kimonodur da. Kimononu bağlama forması belə fərqli gəlir. Döşəyə də çıxanda mən kimdənsə orada dostlardan birindən götürmüşəm ki, gedim bir dənə güləşeyim, ondan sonra qaytararam. Deməli, əllərim bərkiyib, donub, mən bunun yaxasından yapışmışam. Tərpənə bilmirəm. Daşlaşıb da bütün bədənim o qorxu və stressdən. Bu da bir belə təkəbbürlü formada nəsə bir fən atır, eləyir və orada bir mənə qarşı kobudluq elədi. Əyağımı əzdi bir fənni işləyəndə. Qeyri-ixtiyari illərlə də məşq edirsən, səndə avtomatik bir müdafiə refleksi yaranıb. Bu məndə qəzəbi yaratdı və mən buna nəsə təsadüfən bir dənə bir belə fənlə girdim. Adam yıxıldı yerə. Yıxılan kimi dedim, bu Tanrı deyilmiş ki. Bu hadi məni kimi insandır da. İnsan. Təmiz qələbə ilə onu mən yıxdım da. Onu ki yıxdım, bir cürət yarandı. Bu qalxdı da, hirsim də var, əyağımı əzir. Bunu mən təmiz qələbə... Qəzəb psixologiyada bütün o qorxaqlığı məhv edən qüvvədir. Bir insanın içində qəzəb yarat, bəzi əsərlərimdə bundan qeyd eləyirəm. Hansında? Abadon əsərində. Aha. Qəzəb qorxaqlığı və natamamlığı məhv edir. Quranda da bu cür yanaşma var da. Deyir, əgər özünüzə görə vuruşmursunuzsa, orada qalan o qadınlara görə, uşaqlara görə, yaşlı kişilərə görə döyüşün. Yəni, hisslərə toxunur da. Hisslərə toxunur. İndi psixologiyada bəs olur da. Bəzi problem, qəzəb çox dominant hissdir. Nəsə buna bir qalib gəldim və ondan sonra özümdə dedim ki, bu qorxu elə buna görəymiş. Biz birini beynimizdə Allah eləyirik. Ondan sonra sərhəddə aşa bilmirik. Gözəl. Sonra da əsərimiz yaxşı alınmır, heç bir işimiz getmir, görürük ki, mənim potensialım yoxdur. Deməli, birinci bu da çox önəmlidir. Çox. İnam olsa, sən böyük dağları yararsan. İçində olan bütün potensiallar üzə çıxar. Möhtəşəm, möhtəşəm. Tez bir 2 dəqiqəlik əsərlərdən, düzdür, əsərlər 2 dəqiqəlik deyil, amma vaxtı yavaş-yavaş sonra sizdə çox yormayıb Rövşən. Demək, Abadonda dediniz ki, qəzəb. Reyslər üzərində uzanmış adam və bu şəhərdə kimsə yoxdur. Əsas
məşhur əsərləriniz bunlardır da. O birilər də oxunur, hamısı. Xəbərim var, yəni məlumatım var. Bunlarda əsas o hansı məsələlərə toxunmusunuz? Bu şəhərdə kimsə yoxdur da, orada mən insanın yaradılış tənhalığına toxunmuşam. Aydındır. Və bunun üstündə manevr eləmişəm ki, bir insanın ən böyük, yəni tənhalığı bunun öz mövcudiyyətini tənha bilməyindən qaynaqlanır. Və bunun problemi ailədə deyil, bunun problemi cəmiyyətdə, mövqedə deyil. Və mən orada ikinci Visan bir personajı ilə bunu qarşılaşdırmışam. Və orada həll yolunu da göstərmişəm. Əslində o həll yolu da önəmlidir. Bir işıq göstərməlisən ki, hara doğru getsin. Yaxşı bildim, problem budur. Necə həll edeyim? Visanın örnəyində mən onu göstərmişəm ki, əgər düşüncəvi dəyişə bilsən, əgər həyata kökdən baxa bilsən, kökdən səthi yox, sənin həyatın da dəyişər. Orada belə bir mövzuya toxunmuşam və bunun kontekstində problemlərin öhdəsindən necə gələsə, nəyə görə iki adam biri daha az problemlə üzləşir, özünü bədbəxt bilir, digər adam daha böyük bir problemlərin içində özünü xoşbəxt bilir. Bu hardadır? Onu orada izah eləmişəm və bütün kökləndiyim əsas məqamlardan biri budur. Reyslər üzərinə uzanmış adamda müharibə və müharibənin gətirdikləri kontekstində insanın qarşılaşdığı dilemmalar, seçim mövzusu, seçimlərimizi nə formalaşdırır, seçimlərdə hansı müəyyən önəmli faktorlar var, onlar rol oynayır. İntihar mövzusuna toxunmuşam. Bir insanı intihardan qurtaran əsas nədir? Kənar alimlər və amillər və predmetlərdir. Yoxsa nəsə insanın içində olan hansısa bir məqamdır. Sonra hansı roman sonra dediniz? Abadon. Məsələn, Abadonda mən cinayətkarlıqdan danışmışam və cinayətin sonunda getdiyi bir cəzadan danışmışam. Mən orada insan vicdan mövzusunu, hansı ki bunu cinayət və cəzada Dostoyevski də buna toxunur. Ancaq mən Dostoyevskinin toxunduğu mövzuda orada da vicdan mövzusu var. Vicdan ən böyük amansız hakimdir. Cinayətin sonu, insanın seçimi. Bu mövzulara toxunur. Mən ancaq Abadonda orada eyni o ekzistensial mövzulardır, ancaq mən daha fərqli kontekstdən baxmışam. Məsələn, mən orada dissosiativ şəxsiyyət pozğunluğu var. Mən bunu insanın alter egosundan əlaqələndirmişəm və burada insan şəxsiyyətinin nə qədər çöküşünü və yüksəliyini götürmüşəm. Mən orada teoloji mövzuları gətirmişəm. Məsələn, bizim dini mətnlərdə, məxsusən Usulu Kafidə ağıl və cəhalət bölməsində maraqlı orada bir məqam var. Ağılın ordusu və cəhalətin ordusundan danışır İmam Sadiq və orada deyir ki, ağılın 75 dənə əskəri var. Eyni ilə cəhalətin də 75 dənə əskəri var. Və baxın, bunu indi o hədisi bir dənə adam oxusa, məsələn, Molla Sədra ona şərh verir, bir çox böyük filosoflar bunun üstündə işləyiblər. Ekzistensial fəlsəfə, nə bilim, istər o ekzistensial ədəbiyyat, sən onu tamam fərqli baxışına baxsan. Və orada İmam Sadiq dini ədəbiyyatımızda insanın rasionallığını əxlaqla əlaqələndirib və ağılın 75 əskəri içərisində ümidi göstərir. Və deyir ki, ümid ağılın ən güclü sərkərdəsidir. Gözəl. Bu, bəzən deyirlər, rasionallığın əxlaqa aidiyyatı yoxdur. Hansı ki, orada sizin statlarda da, mövzumuz da bunun üzərində durduq. Əslində, rasionallıq ağılı, əxlaqı sübut eləyir. Yəni, ümidsiz, depressiv insan nə qədər alim olsa da, yenə də ağılsızdır əslində də. Ağlı tamamı deyil. Gözəl, möhtəşəm. Orada qəşəng bir təhlil. Yəni, emosiya intellektin bir hissəsidir. Bir hissəsidir. Yəni, bizim əxlaqi dəyərləri sən ağıldan kənar görə bilməsən. Sonra cəhalətdən danışır və deyir ki, cəhalətin ordusu içərisində ümidsizliyi göstərir. Gözəl. Yəni, ümidsiz insan əslində ağlını işlətsə ümidsizlikdən qurtarar. Və nə qədər o ümidsizddirsə, sən ona ağıllı insan deyə bilməzsən. Sən ona böyük filosof deyə bilməzsən. Dahi insan deyə bilməzsən. Çünki bunun ağlı tam deyil. Əslində, rasionallığın özünü sən təhlil eləsən, onun üçün sonra zülmü göstərir. Deyir ki, zülm cəhalətin doğduğu sərkərdədir. Ədalət isə ağıldan çıxır. Kantın fəlsəfəsində də var da. Deyir ki, bəzi qəziyyələr var ki, o qəziyyələrin sübutu özündədir. Mövzudan çıxır. Məsələn, sən desən, zülm pisdir. Bu zülm mövzudur. Buna nisbət verilən o hökm var. O hökm harada sübut elədin pisdir. Bu dir hökmünü hardan verdin? Məsələn, Kant yanaşmasında o deyir ki, sən zülmü təhlil elə. Zülmü sən bilsən nədir?
qərarı avtomatik verəcəksən. Mövzunu, predmeti, mübtədanı təhlil elə, mübtədanı. Xəbər özü gələcək. Xəbər onun içindədirsə, sən artıq orada deyə bilməzsən bunun dəlili nədir? Hansı özündəndir. Özü özündədir. Yəni yağ niyə yağlı? Duzun duzluğu özündədir. Bu onun özündədir. Ədalətli təhlil eləsən, gözəl olmağı onun içindən çıxacaq. Mən Afrika tayfalarında bir Mursi tayfası var. Üzr istəyirəm. Bunu İmam Sadiqin hədisi ilə əlaqələndirəcək. İmam qəşəng. Orada mən baxıb bu hədisi mən ilk dəfə oxuyanda dedim ki, ümumiyyətlə ona görə dedim teologiya. Bir insan fəlsəfəni, sosiologiyanı, psixologiyanı bilmək istəyirsə, dərin dini biliyi olmalıdır. Ola bilsin o adamı ateistdir. Mən məsələn Budist deyiləm, ancaq mən Budist əsərləri oxuyuram, Canana yoganı oxuyuram, Vedaları oxuyuram. Yəni oxuyuram ki, orada bəzən elə bir cövhərlər çıxır, onu tətbiq edirsən. Sən o dini teoloji, dini ədəbiyyatı oxu, lap dini inancın yoxdur. Aydındır. O bizdə mən görmüşəm ki, bir insan Tanrı deyirsə, dini mövzuları oxuyursa, deyirlər bu hətta bizim bu güyəki ziyalılar deyir ki, bu məsələn geri qalıb. Sən bir dənə dünya tarixinə bax, sən bütün böyük dahiləri, dini əsərləri oxuyan görəcəksən. Adam agnostikdir, ancaq dini ədəbiyyatı oxuyur. Liderlik mövzusunda ən məşhur dünyada əsərlərdən, yəni 10-luğa düşür də. Bütün mən referanslarda baxıram, saytlarda 10-luqdadır. Stephen Covey'nin məşhur əsəridir. Mən də o çox istinad edirəm. Deyir ki, mənə görə ən böyük tarixdə menecerlərdən biri ya birincisi Yusuf peyğəmbərdir. Çünki həbsxanada olanda da, kral olanda da tövrü dəyişmədi. Şəxsiyyətini itirmədi. Liderin ən böyük stabillik. Buyurun bəli. Və yaxud da ki, böyük rəssamların, heykəltaraşların əslində Louvre-dan tutmuş, nə bilim, Vatikan muzeylərinə gedin. Sixtin kapellasında tavana baxırsan, Adəmin yaradılışı səhnəsi var. O Tanrı Adəmin barmağına toxunur. Bütün ətrafı bizimkilər İsa peyğəmbərə istinad edirlər, Məhəmməd peyğəmbərə yox. Onlar ayrı edirlər də. O moderndir. Çünki bu gəlib o İncildən və Avropadan və o Məhəmməd peyğəmbərə istinad edəndə olsan bu hədis İmam Sadiqin bu hədisi ola bilsin sən praktik müsəlman deyilsən. Yəni əməldə bu önəmli deyil. Sən bir dənə bunu oxu. Bunun əsasında əxlaq fəlsəfəsinə bax. Bütün əxlaq fəlsəfəsində yazılmış əsərləri oxu. Sən hamısının nə qədər zəif və kölgədə qaldığını görərsən. Carl Gustav Jung'un Din və Psixoanaliz adlı bir əsəri var. Erik Fromm da eyni mövzuda ona toxunub. Orada qəşəng bir sözü var. Deyir ki, dəhşət əsərdir. Bizlə keşiş arasında fərqi yoxdur. Deyir, bizim onların ruh olaraq araşdırdığı predmeti biz psixika deyirik. Və bizə qədər keşişlər bizim işləri görürdü. Albert Ellis'in bir əsəri var. Bu əsərdə bu mövzunu... Albert Ellis'in bayaq da adını çəkdiniz, mən qeyd eləmişəm burada. Müasirdir də. Hə, o müasirdir. O düşüncənin əməlimizi və hissə təsirindən danışır. Maraqlı yanaşmaları var və qəşəng fikirləri də var. Orada belə bir mövzunu açır. Deyir ki, ümumiyyətlə bir insan psixoloqun yanına getməməklə öz problemini həll edə bilər, yoxsa yox. Fərdi inkişaf kitabını oxumaqla biz dərdimizə dəva tapa bilərik, yoxsa yox. O deyir ki, burada iki dənə məşhur fikir var. Bir Carl Rogers'ın fikridir. Bu Carl Rogers biraz daha sərtdir. Deyir ki, qardaş, problemin varsa get psixoloqun yanına. Məhəmməd Əli kimi də. Yəni bilet al gəl, oyundan bax. O deyir ki, getməlisən psixoterapevtin yanına. Peşəkara müraciət eləməlisən. Albert Ellis isə deyir ki, mən və məni kimi düşünənlərsə deyirlər ki, bir yerə qədər sən mütəxəssisin yanına getmədən də psixoloji problemləri həll edə bilərsən. Sonra belə bir örnək verir. Deyir ki, məsələn, psixologiya 19-cu əsrin ikinci yarısında fəlsəfədən ayrıldı, müstəqil elm kimi formalaşdı. Deyir, dünənə qədər bu insanlar psixoloji problemlərini necə həll edirdilər? Psixoloq peşəsi də yox idi. Deyir, onlar gedirdi el ağsaqqallarının yanına, keşişlərin yanına, nə bilim, müdriklərin yanına. Ana afirmasiya verir. Sənə deyir ki, bala bacaracaqsan, laylasında, nağılda, getdi əjdahanın başını kəsdi elədi. Bu nədir? Bu sənə deyir ki, sən əjdahadan da güclüsən. Bu nağıllar, el ağsaqqallar, gedirsən yaşlı kişinin yanına, aləmdə problem var. Sənə nə deyir? Baba, səbirli ol. Eyni mövzunu ailə psixologiyası deyir. Deməyim odur ki, dünənə kimi bu psixoloqların funksiyasını bu şəxslər eləyirdi. Mən demirəm psixoloqun yanına getməsin, özümü inkar eləmirəm. Ancaq bir yerə qədər bu kitablarla sən ciddi problemləri həll edə bilərsən. Müəllim, hardan gəldik? Demək, çox möhtəşəm, gözəl İmam Sadiqin hədisi. İmam Sadiqdən
İndi sən o əsərləri məsələn Üsul-i Kafidə və digər əsərlər var ki, rasionalizmi orada darmadağın edir o fikirlərlə. Onu oxuyandan sonra sən istənilən fəlsəfi ekola sən yanaşsan, sən artıq bu baxışı da görürsən. Çünki burada elə bir yanaşmalar var ki, sən artıq üfüqün geniş olur. Amma iş burasındadır ki, Rövşən müəllim, indi bunlar söhbət çox uzanır. Növbəti bəlkə də verilişin mövzusudur. İş burasındadır ki, İmam Sadiqi oxuyan adamın da dünyadan xəbəri yoxdur da. O problem oradadır. Müəllim, o da başqa bir problem. Yəni həm bunu oxumalısan, Quranın hansısa ayəsini oxumalısan. Həm də dünyanı oxumalısan, psixologiyanı, tarixi, sosiologiyanı, politologiyanı, siyasi fəlsəfəni oxumalısan, sonra təzədən qayıtmalısan bu dini mətnə ikinci dəfə. Bax, söhbət budur. Müəllim, Legenhausen var. Bu Amerikanın belə böyük müasir hal-hazırda da yaşayır. Onun bir seminarındaydı. Orada bir nəfər qalxdı, bir əcnəbi idi, müsəlman idi. Qayıtdı ona dedi ki, siz müsəlmanları necə dəyərləndirirsiniz? Amerikanın böyük, yəni bir psixoloqudur. O qayıtdı dedi ki, mən sizi böyük bir xəzinənin üstündə oturmuş, ancaq onu emal edə bilməyən insanlara bənzəyirəm. Sizin dediyiniz məsələ. Oxuyur o kitabları, dərin orada, nə bilim, ekzistensial biliklər, müxtəlif fəlsəfi mövzular, ontoloji biliklər orada görür. Əxlaq fəlsəfəsinə aid ciddi kodekslər var, ancaq anlamır. Rövşən müəllim, üzr istəyirəm, qoy yadına bir cümlə deyin, xahiş edirəm. O İmam Sadiqin kəlamında Kantla əlaqələndirdi. Siz ədaləti özündən... İmam ədalət mövzusunun hamısını, əsas ən azı fundamental mövzularını ağıldan çıxdığını orada qeyd edir. Gözəl. Yəni eyni o Kant gəldiyi o nəticə, o deyir ki, sən ədaləti düşün, təhlil et. Bazasını qurmaq istəyirsənsə, sən ağılla onu çıxar. Yəni əxlaqi aksiyomlar mövcuddur. Bəzən deyirlər axı, əxlaq tam nisbidir, tam subyektivdir. Xalqdan xalqa dəyişir. Sən deyə bilməzsən ki, bütün xalqın müştərək əxlaqi dəyərləri var. Sən deyə bilməzsən ki, əxlaq nəyəsə söykənir. Arxasında divar yoxdur əxlaqi müddəaların. Amma orada deyir ki, var. Orada isə deyir ki, bu hədis onu eləyir ki... Kant da bunu deyirdi. Kant da bunu deyir ki, əslində bəzi qaydalar var ki, ədalət və zülmün pis olur. Bunlar sırf təhlillə çıxır. Əslində, Allahın isbatını da əxlaq dəlili ilə sübut eləyir. O, bütün əqli dəlilləri məhv eləyir, sonra praktik əqlin tənqidində orada deyir ki, Allaha gedən yol orada... Mən Mursi tayfasından da deyirdim. Deyəcəksiniz, üzr istəyirəm, yəni Kanta görə əxlaq praktik əqldir, ağıldır. O da Aysal. O da, bəli. Necə ki, İmam Sadiqin hədisində. İmam Sadiqin hədisində də eyni ona... O da ağıldır. Yəni, ədalət, ümid, bunlar əxlaqi termin ola həm də rasional terminlərdir. Bəli, həm də rasionaldır. Yəni, bunun kökü əqli dəlildir. Sən deyə bilərsən ki, əxlaqi bizim fikirlər, cəmiyyətin bu davranışı, bu bir çox praktik davranış, etika bunlar durur əxlaqın üzərinə. Bunun kökü nədir? Sən demə bu subyektivdir, bu bir kültürdür, mədəniyyət formalaşdırıb. Sən deməlisən ki, bu elə ağıldan çıxır. Gözəl. Ümumbəşəri ağıl. Ümumbəşəri. Common sense, qurban olum o ağla. Buyurun müəllim. Mursi tayfasında, deməli, bunlar Omo vadisində yaşayan bir tayfalardır. Omo vadisində, Efiopiyada yaşayırlar və çox aqressiv bir tayfadır. Nəsə biz oraya getdik və tayfalara baxsan ki, gözəllik məsələn nisbidir bunlarla. Qadınlar başını keçər qırxırlar, dodaqlarını uşaqlıqdan deşirlər və yavaş-yavaş böyük diametrli halqalar, lövhələr qoyulur. Dodaq böyüyür, yəni bir 50 millimetr diametrində orada xanımlar var. Deyir ki, bu xanım, başı keçəl, dudağı çox böyük olan xanım, bizim tayfanın ən gözəl xanımıdır və buna bir başlıq parası, məsələn, başqalarına 5 öküzdürsə, buna bir 20 öküzdür, 30 öküzdür. Öküz verirlər orada başlıq. Orada pul yoxdur da, başlıq bu cürdür. Pul işlətmirlər ümumiyyətlə? Yox, pul bunlar... Əskinas yoxdur. Əskinas, bunların öz əskinası yoxdur. Efiopiyanın pulu, bir də görürsən ki, burada belindən nəsə bir şeylər belə çıxardır, ora gələn turistlər nəsə verir. Müəyyən bir vaxtdan bir 500 kilometrli Addis Abeba'ya gedirlər, orada nəsə alırlar. Belə bir bədəvi həyat tərzi ilə yaşayırlar. Yığıcılıqdır, bir də ovçuluqdur. Nə qədər əhalisi var idi oranın? Bir kiçik kəndlər şəklində yaşayırlar. Birində məsələn 50 nəfər, 30 nəfər, 40 nəfər bu cür yaşayırlar. Bir 3000, 5000 məsələn. Bəlkə də çox olar. Bəlkə də çox. Ancaq biz getdiyimiz kəndlər isə bir 100 nəfərdir. Aha, buyurun. Mən nəsə maraqlı gəldi ki, bir
neçə şey maraqlı gəldi. Birinci, sizdən uğurlu adam çıxıbmı? Dünyaya çıxan və dünyaya səs soraq salan. Həmişə getdiyim tayfalarda soruşduğum suallardan biri budur. İndi bunu desəm bu gedəcək artıq uğur, nə digər mövzu. Buna ona görə cavab vermirəm. İkinci, o ümumbəşəri ağıl və əxlaq kodeksi haqqında mən bunlardan soruşdum ki, bunlar yalan danışmağa necə baxırlar? Bizim bələdçi bunlardan soruşdu ki, məsələn yalan, bir insan səni aldatsa, buna necə baxırsınız? Bu sizə görə yaxşıdırmı? Dedi ki, yox, o çox pisdir. Bəzi hallarda cəzalandırarıq. Adam, yəni dünyadan xəbərsizdir. Harda yerləşir, mən hardan gəlmişəm, xəbər yoxdur. Sonra dedim ki, başqasının əlində olan bir məhsul, mülkiyyətçilik düşüncəsi bilmək istəyir. Bunlarda var yoxsa götürsə, oğurluq eləsə, ona necə baxırsınız? Deyir ki, onu cəzalandırır və cəzaları sadalayır. Deyirəm ki, məsələn də siz kimisə, məsələn də adam heç nə eləməyib, yolla gedir, ona bir dənə daş atmaq, yəni zülm eləmək, bu şeylərə necə baxır? Bu cür mən əxlaqi mövzuları başlayıram bunlara verməyə və baxıb görürəm ki, eyni bizim gəldiyimiz qənaətlər, bunlar da elə o cür baxırlar. Deməli, hüquqdan xəbəri olmayan, ömründə bir dənə o əxlaqi fəlsəfi kitabları oxumayan bu tayfa, bunlar da heç vaxt məktəbə getməyən. Məktəbə getməyib, bunlar sırf o anadan gəlmə bunlar doğulublar da, o cür də qalıblar. Beyinlərində heç bir informasiya yoxdur. Adam yalanı da pis bilir. Gözəl. Adam müəyyən deyir ki, yox, bu olmaz. Mülkiyyətçilik düşüncəsi bu adam bu mənimdir. Bu mənimdir. Bu mənimdir. Kimsə toxunsun, bu cəzalanacaq. Adam bu şeylər bunlarda hardan gəlir? Təsir var, nə bir şey. Bunun içindən gəlir də. Bu ona görə bu fundamental düşüncələrdir. Biz elə qəşəng oldu mənə. Çox möhtəşəm, çox möhtəşəm. Heç doymadım. Demək, həmişə sizinlə görüşlərdə 2 saat, 3 saat söhbətimiz olur. Heyf onlar çəkiliş olmayıb da onlarda. Onlar da hamısı elə çəkilişə gələn söhbətlər olub. Heç vaxt doymamışam, bu gün də doymadım. Amma sizdən inşallah xahiş edirəm ki, bir dəfə yox. Bəlkə bunu biz ayda bir dəfə, 2 ayda bir dəfə, bax belə bunu bir mövzu da qoyun, silsilə bax belə söhbətlərimiz olsun. Həm mən sizdən öyrənim, həm də bizi izləyən dostlar, tamaşaçılar, siz sevilirsiniz Azərbaycanda. Ölkəmiz üçün artıq bir gözəl nümayəndəyə çevrilmisiniz. Çox işlər görürsünüz. Yorulmayasınız. Azərbaycanda çox böyük iş adamlarından biri Tacəddin müəllim Mustafayev, Saloğlu Meblin rəhbəri. Bir-iki həftə bundan qabaq söhbət edirik. Onun gözəl bir sözü vardı. Ağsaqqal iş adamıdır Azərbaycanda. 620 insana Azərbaycanda iş yeri yaradıb, dayanmadan da çalışır. Mənə yaxşı bir sözü vardı. Böyüklər, bizim müəllim deyirdi ki, böyükdülər. Müftənin xəbər eynidir, amma fərqlidir. Böyük ona görə böyükdür ki, o dəyər verə bilir. Tacəddin mənə deyir ki, mən səni dəyərləndirirəm. O söz o qədər adama ləzzət eləyir, insan gözləyir də onu. Biz sizin bir şey deyim, yəni elə bir yeri. Biz sizin qədrinizi bilirik, sizin dəyərinizi bilirik. Onu demək istəyirəm. Sizlə tanış olanlar. Çox tərifləmə, amma xahiş edirəm. Yox, bunu əvvəldə belə demək istəyirəm. Sualı verdiniz, gəldi elə bura çıxdı. Məsələn, bir adamda, məsələn, mən kimisə tərifləmək üçün, yaxud da kimisə rahat təqdim eləmək üçün bir neçə önəmli bir xüsusiyyət var. Onlardan biri mənə görə əxlaq durur. Adamın ola bilsin böyük bilgi olsun, savad olsun. Ancaq onun əxlaqi, səmimiyyəti yoxdursa, bunun fikirlərinə də sən artıq güvənmirsən. Sizdə o səmimiyyət, yəni böyüklə yaşına görə hörmət eləyərsiniz, kiçiyə görə də bir şəxsiyyətinə görə və ilk dəfədən o səmimiyyəti, o müsbət bir enerjini sizdən aldım. Bir də ki, Mail müəllim, ölkədə, yəni bu elmi, bu maarifçilik sahəsində bir 2-3 nəfər beynimə gəlirsə, onlardan yəni belə 100% biri də sizsiniz. Çünki sizin yanaşmavınız, sizin qoyduğunuz bir iz sizdən sonra da, yəni biz bir zaman olmayacaq, amma sizdən sonra da olacaq. Yəni o üslub qoymusunuz. O üslubda nə şərqdir, nə qərbdir, bir həqiqətdir. Azərbaycan rəngidir. Və milli kolorit var, özgüvən var.
Azərbaycançılığın, yəni bir xalq olaraq biz də varıq. Bəli. Bunun fəlsəfəyə, sosiologiyaya gətirilməsi bu bir yoldur, bu bir izdir. Açarda bax o xüsusiyyət var. Bizdən sonra bunu izləyib bu yolla gedən, yəni yüzlərlə böyük dahilər olacaq. Ona görə öz adımdan və həqiqətən o cəmiyyətin adından, xalqın adından sizə təşəkkür edirəm. Rahatlıqla adınızı dostlara tövsiyə edəcəyimiz bir adamsınız. Belə sözün həqiqi mənasında. Sizdən yəni bir çox sahələrdə o fikirləriniz, onu yanaşmalarınızdan bəhrələnmişəm, istifadə eləmişəm. Bir çox yerdə örnəklər də göstərirəm. Müəllif hüququnu qoruyaraq. Heç deməyə də bilərsiniz. Halal xoşunuz. Dəyərli olun. Yaxşı ki varsınız. Var olun Rövşən müəllim. Çox təşəkkür edirəm. Çox həzz aldım. İnşallah görüşəcəyik. O nəsə mebel zad vermək Bəli. Mebel də olmasa Saloğlu şirkətindən sizə hədiyyədir. Deməli, bizim Sosiologiya Akademiyasının və Açar layihəsinin 5 sponsor tərəfdaşı var. Onların başında Saloğlu Mebel dayanır. Saloğlu Mebelin xüsusi təqdimata ehtiyacı yoxdur. Azərbaycanda nömrə 1-dir. Yüksək keyfiyyət və o yüksək keyfiyyətə görə xarici brendlərlə müqayisədə münasib qiymət. Bu balansı Saloğlu Mebel yaradıb. Biz Saloğlu Mebelə təşəkkür edirik ki, belə maarifləndirici layihələrə dəstək verir. Saloğlu Mebeldən sizə bu hədiyyədir, Rövşən müəllim. İkinci sponsorumuz Hacı Çaylardır. Tayqa Ticarətin Hacı Çayları. Bayaqdan onun dadına baxırıq. Tayqa Ticarət şirkətinə də təşəkkür edirik. Üçüncü sponsorumuz Miniboz uşaq bezləridir. Azərbaycan brendidir, Azərbaycan istehsalıdır. Artıq beynəlxalq bazara çıxıb. Dördüncü sponsorumuz Zeni Parfum mağazalar şəbəkəsidir. Zeni Parfum'a da təşəkkürümüzü bildiririk və 5-ci sponsorumuz Katsan Qrup İnşaat və Mebel boyaları şirkətidir. Buradan da dostlarımıza salamlayırıq. Hamısına təşəkkürümüzü bildiririk ki, belə dəyərli maarifləndirici verilişlərə dəstək olurlar. Var olasınız Rövşən müəllim. Dəyərli olun, var olasınız. Sağ olun, təşəkkür edirəm. Dostlar, siz də sağ olun, bizi dinlədiniz. Xahiş edirəm, mənim kimi kağız qələm götürün və Rövşən müəllimin dedikləri o dürəfşan kəlamları yazın. İnşallah görüşəcəyik. Hələ sözümüz, söhbətimiz çoxdur. Allaha əmanət qalın, sağ olun. Hacı Şahi, imtina edilmeyecek teklif.